Bu gün 11-ci sinif Güvən nəşriyyatından natural ədədlər mövzusunun suallarının izahına baxacağıq. Baxırıq sual 1-ə. Ən böyük 2 rəqəmli ədədlə ən kiçik 3 rəqəmli ədədin cəmini tapın. Ən böyük 2 rəqəmli ədəd 99, ən kiçik 3 rəqəmli ədəd isə 100-dür. Bizdən isə bunun cəmini istəyir. Yəni 199. Bu isə C variantıdır. Baxırıq sual 2-yə. 56789 ədədində neçə yüzlük var? Bu misalı 2 üsulla həll edə bilərik. 1-ci üsul mərtəbə vəidlərinə görə. Yəni burada 9 təklik, 8 onluq, 7 yüzlükdür. Bizdə neçə yüzlük var deyir? Baxırıq, yüzlük 7-yə düşür. Deməli 7 və 7-dən əvvəlki ədədləri götürəcək. Olacaq 567. 2-ci üsula əsasən şərtə fikir veririk ki, bizdə burada yüzlükdir. Yüzlük deyəndə 100 yüz nəzərdə tutulur. Yüzdə 2 ədəd 0 var. Deməli, verilmiş ədədin sonundan sıfırların sayı qədər ədədi siləcək. 2 sıfır var deyib 2 ədədi sildik. Oldu 570, 567. C variantı. Baxırı, sual 3-ü. 3 Üç ardıcıl tək natural ədədin cəmi 69-dur. Bu ədədlərin ən kiçiyini tapın. Bilirik ki, tək ədədlərin düsturu ki, 2n-1-dir. Yəni birinci ədədimiz olacaq 2n-1. Həmçinin bilirik ki, tək ədədlər 2 vahid artar-artı gedir. Yəni hər sonrakı tək ədəd özündən əvvəlki tək ədəddən 2 vahid artıq olur. Deməli, ikinci tək ədəd birinci tək ədəddin üzərinə 2 gəlməklə alınacaq. Bu isəcə 2n + 1. Üçüncü ədəd isə ikincidən 2 iki vahid çox olacaq. Yəni ikinci ədədin üzərinə 2 gələcək. Bu isəcə 2n + 3. Bizdə isə bunların hər üçünün cəmi 69 olduğu qeyd olunur.

Bizdən isə verilmiş ədədlərdən ən kiçiyini istəyir. Burada ən kiçiyi 2-ci çıxsın 1-dir. N11 tapdıq deyə yerinə yazanda olur 2 * 11 - 1, yəni 21. Bu isə E variantıdır. Baxırı sual 4-də. 3a+1 tək ədəd olarsa, aşağıdakı ifadələrdən hansı təkdir? Fikir verək. Bizdə 3a+1 təkdir. A-ya qiymət verək. Olsun Onda olur 3 vurulsun 1 üstəgəl 1, yəni 4. Bu isə cüt ədəddir. Amma bizdə şərtdə qeyd olunub ki, tək olmalıdır. Deməli a-nın yerinə 1 deyil, digər ədəd götürəcək. 2 olanda isə 3 vurulsun 2 üstəgəl 1 edir 7. Tək ədəddir. Deməli bizdə a-nın qiyməti 2 imiş. Bir bir variantlara yoxlayaq. Belə ki a variantında a-nın yerinə 2 yazdıqda olur 3 vurulsun 2 üstəgəl 2, yəni 8. Bu edir cüt ədəddir. E variantda 5 vurulsun 2 üstəgəl 4 edir 16. Cüt ədəd. C variantında 2 vurulsun 2 üstəgəl 2 edir 4. Yəni cüt ədəd. Həmçinin D variantda 5 vurulsun 2 üstəgəl 3 bərabərdir 13, tək ədəd. E variantında 4 vurulsun 2 üstəgəl 2 edir 16, cüt ədəd. Bizdən isə soruşurdu ki, hansı təkdir. Fikir veririk, tək olan burda D variantıdır. Ağırı sual 5-ə. 5n beş kvadratı + 11-in mötərizə üstü 7 cüt olarsa, aşağıdakılardan hansı təkdir? Ümumiyyətlə verilmiş ədədin güvvəti cütsə, deməli ədədin özü də cüt olmalıdır ki, güvvəti də cüt olsun. Yəni burada 5n kvadratı + 11 ədədinin özü cüt olmalıdır. Burada n-ə qiymət verək. n olsun 1. Onda alırıq 5 + 1-in kvadratı + 11. Yəni 5 + 101 bəyidir 16, cüt ədəd alındı. Doğrudan da bizim istədiyimiz şərtə ödəldi. Deməli n1 olacaq. Verilmiş variantları yoxlayaq. A variantında n-in yerinə 1 yazdıqda olur 1-in kvadratı + 3, yəni 4, cüt ədəd. B variantında 1-in kvadratı + 2 vurulsun 1 + 3 edir 6, yəni cüt ədəd. C variantında 1-in kvadratı + 2 edir 3, yəni tək ədəd. D variantında 7 vurulsun 1 üstəgəl 5 edir 12, yəni cüt ədəd. E variantında 2 vurulsun 1 1 kvadrat üstəgəl 2 vurulsun 1, yəni 4, cüt ədəd. Bizdən isə tək ədədi istirdi. Fikir veririk, burada tək C variantıdır. Baxırıq sual 6-ya. Aşağıdakılardan hansı n-in bütün natural qiymətlərində cütdür? Burada n-ə qiymət verək. Ver burada şərtdə E N-in bütün natural qiymətləri değildiyinə görə e N həm tək, həm də cüt ədəd verəcək. Yəni e N-i tək qiymət olsun 1. E N-in cüt qiyməti olsun 2. İlk öncə e N-in bir qiymətini yoxlayaq və variantlarda e N-in yerinə bir qiymətini yazaq. E N-in bir qiymətlərini hesabladıq. Gördük ki, A variantında cüt, B variantında cüt, C variantında cüt, D və E variantına tək ədəd alın. Bizdən isə cütü istirir. Ona görə biz təkləri siləcək. Yəni D və E variantını silirik. A, B, C variantlarında biz e N-in bir qiymətini yoxladıq. İndi isə e N-in 2 qiymətini yoxlayaq. A, B və C variantlarında e N-in yerinə 2 yazdık. A variantında tək ədəd, B variantında tək ədəd, C variantında isə cüt ədəd oldu. Bizdən isə cüt ədəd istəyirdi. Cüt ədəd C variantıdır. Baxırıq sual 7. Aşağıdakılardan hansı tək ədəddir? A variantında 3^15 2^13 yazılıb. 3 tək ədəddir. Tək ədədin qüvvəti də tək ədəd olacaq. Birincisi tək ədəddir, ikinci cüt ədəddir. Cüt ədədin qüvvəti də cütdür. Olur cüt. Tək ədədi cüt ədəddə vuranda cüt ədəd elədir. Doğrudan da tək ədədə olaraq 3, cüt ədədə olaraq da 2-ni götürək. Onda 3-ün 2-yə hasili 6, yəni cüt ədəd elədir. Bizdən isə tək istəyir. Ona görə A variantını silirik. Baxırıq. Dedik 3 təkdir. Tək ədədin qüvvəti də təkdir. Yəni bu ifadə tək ədəd olacaq. Tək ədədin üzərinə 1 gələndə cüt eləyir. Doğrudan da tək ədədimiz 3dür, üzərinə 1 gələndə 4, yəni cüt ədəd eləyir. İndi isə 2-ci variantına baxırıq. 3 üç təkdir, 3-ün qüvvəti də tək ədəd olacaq. 5 təkdir, tək ədədin qüvvəti də tək olacaq. Təki-təkə vurduqda isə cüt eləyir. Daha dörd tək-təkə vurduqda tək eləyir. Doğrudan da baxırıq. 3dür. 3 x 3 = 9, tək ədəddir. Bizdə tək ədəd istəyirdi. C variantı oldu. Həmçinin digər variantlara da baxaq. D variantında 3 təkdir. Təkin qüvvəti də təkdir. 5 də təkdir. Təkin qüvvəti də təkdir. Olar tək ədəd + tək ədəd təkdir. Cüt ədəd elədir. Doğrudan da 3 + 3 = 6, yəni cüt ədəd elədir. E variantı. 7^15 tək ədəddir. 3^15 də tək ədəddir. Tək ədəddən tək ədədi çıxanda cüt ədəd elədir. Düzgəndən də tutaq ki, birinci tək ədədimiz 9, ikinci tək ədədimiz isə 3dür. Bir-birindən çıxanda 6, yəni cüt ədədə deyilir. Variant olur C variantı. Baxırı kəsual 8-ə. Bölən 9, natamam qismət 11, qalıq 5 olarsa, bölünəni tapın. Ümumiyyətlə biz bilirik ki, bölünənin tapılması üçün belə bir düstur var. Yəni bölünən bərabərdir. Bölən vurulsun natamam qismət + qalıq. Biz də bölən 9. Natımanın qismət 11, qalığı isə 5-dir. Onda olur 9 ^ 1 + 5, yəni 99 + 5 bu cisdir 104. Yəni B variantı. Baxırıq sual 9-a. Bölünən 153 və natımanın qisməti qismət 30 olarsa, bölənlə qalğın cəmlini tapın. Fikir verik. Qalıqlı bölmədə bizə qeyd olunub ki, bölünən 153-dür. Yəni 153 bölünsün. Böləni verməyib olduq kimi saxlayırıq B. Natmanın qisməti 30dur, qalığı verməyib olduğu kimi saxlayırıq. Ümumiyyətlə biz qaydaya əsasən böləni tapmaq istəyiriksə, nat bölünəni natmanın qismətinə bölməliyik. Yəni 153-ü 30-a böləcək. Olacaq 5 tam, 30-da 3. Tam hissə bizdə böləni göstərəcək. Yəni b-ni. Burda alınan surət qalıq olacaq. Yəni r də olacaq 3. Bizdən isə bunların cəmini istəyir, yəni 5 + 3 edəcək 8. Bu isə D variantıdır. Axırı 3 sualı 10-a. Ədədi 15-ə böldükdə qalıqda 13 alınır. Bu ədədin 5-ə bölünməsindən alınan qalığı tapın. Fikir verək. Ədədi 15-ə böldükdə qalıqda 13 alındı, amma natamam qismətə vermir. Ona görə natamam qismətə özümüzdən bir ədəd verək. Tutaq ki, natamam qismət 1-dir. Onda Bölünənin tapılması qaydasına əsasən, yenə yəni bu düsturla səsən a = 15 * 1 + 13, yəni 28. Deməli, verilmiş ədəd 28-dir. Bizdən isə bu ədədin 5-ə bölünməsindən alınan qalıq istəyir. Yəni 28-i 5-ə böləcək, edəcək 5, qalıq 3. Bizdən qalığı istəyirdə qalıq da burda 3, yəni C variantıdır. Baxırıq sual 11-i ədədi 3-ə qalıqsız bölünürsə x aşağıdakılardan hansı ola bilər? Ümumiyyətlə 3-ə bölünmə əlaməti necə idi? Rəqəmlərin cəmi 3-ə bölünən bütün ədədlər 3-ə bölünürdü. Ona görə verilmiş ədədin rəqəmləri cəmini ilk öncə hesablaq. Verilmiş ədədin rəqəmləri cəmi 23 + 2x oldu. Bizdə isə soruşulur ki, x aşağıdakılardan hansı ola bilər? Ona görə verilmiş bütün variantları yoxlayaq. Bütün variantları yoxladıq. Sadəcə A variantında 27 alındı və Bu 27 3-ə qalıqsız bölünür. Deməli, x = 2 qiymətində verilmiş ədəd 3-ə qalıqsız bölünəcək. Digər variantdakı ədədlər 3-ə tam bölünmədiyinə görə həmin variantlara götürmürük. Baxırıq sual 12-yə. Aşağıdakı ədədlərdən necəsi 3-ə qalıqsız bölünür? Bunun üçün verilmiş ədədlərin rəqəmləri cəmini hesablayaq. Verilmiş ədədlərin rəqəmləri cəmini hesabladıq. Burada yalnız ikinci ədəd, yəni 9, üçüncü ədəd, yəni 18, beşinci ədəd, yəni 15 üçə tam bölünür. Bizdən isə bunların sayını istəyirdi, 3 ədəd. Yəni C variantı. Baxırıq sualı 13-ə. Cəminin 4-ə bölünməsindən alınan qalığı tapın. İlk öncə 4-ə bölünmə əlamətini xatırlayaq. Son iki rəqəmi 0 olan yaxud son iki rəqəmli ədədi 4-ə bölünən ədədlər 4-ə bölünür. Deməli biz verilmiş ədədlərin son iki rəqəmli ədədinə baxacağıq. Yəni 53 və 09. İlk öncə 53-ü 4-ə bölək. Edəcək 13, qalıq 1. Deməli biz birinci ədədin əvəzinə alınan qalığı yazacağıq. Yəni 1. Daha sonra ikinci ədəd, yəni 9-u 4-ə bölək. Edəcək 2, qalıq 1. Yenə yəni, verilmiş ədədin əvəzinə qalığı yazacağıq. Olacaq 1. Arada toplama olduğuna görə 1 + 1 edir 2. 2 tapdığımız bu iki ədədi 4-ə bölünmür deyə qalıq olaraq eləkinin özünü götürəcək. Yəni A variantı. Baxırı kəsul 14-ə. Aşağıdakılardan hansı 4-ə qalıqsız bölünür? Verilmiş ədədlərin son 2 rəqəmli ədədinə baxacağıq. Yəni 35, 11, 16, 15 və 23. Burada 4-ə qalıqsız bölünən 16-dır. Deməli variant C variantı olacaq. Baxırıq sual 15-ə. A-nın hansı qiymətində 6 rəqəmli ədədi 6-ya qalıqsız bölünür? 6-ya bölünmə əlamətini xatırlayırıq. Ədədin 6-ya bölünməsi üçün həmin ədəd həm 2-yə, həm də 3-ə bölünməli idi. 2-yə bölünmə əlamətinə görə isə ədəd cüt ədəd olmalı idi. Yəni ədədin sonu 0, 2, 4, 6, 8 rəqəmləri ilə bitməli idi. Deməli burada sonuncu ədəd A 0, 2, 4, 6 və 8 rəqəmlərini ala bilər. 3-ə bölünmə əlamətinə görəsə, verilmiş ədədin rəqəmləri cəmi 3-ə tam bölünməli idi. Təki a 0-dır. Onda verilmiş ədədin rəqəmləri cəmini hesablayaq. Verilmiş ədəd bu şəkildə olacaq. Rəqəmləri cəmi elədi 32. 32 3-ə tam bölünmür. Deməli a-nəvəzənə 0 götürə bilmərik. A-nın əvəzinə 2 yazdıqda isə verilmiş ədəd bu şəkildə olacaq. Onda bu ədədin rəqəmləri cəmi 34 edir. 34 3-ə tam bölünmür. Ona görə A-nın əvəzinə 2 yazmayacaq. 4 olduqda isə verilmiş ədəd bu şəkildə olacaq və rəqəmləri cəmi 36 edəcək. 36 3-ə tam bölünür. Deməli A-nın əvəzinə 4 götürə bilərik. Altını yoxlayaq. Bu zaman verilmiş ədəd bu şəkildə olacaq rəqəmlərin cəmi isə 38 edəcək. 38 üçə bölünmür. Ona görə altına götürmürük. 8 yazdıqda isə ədəd bu şəkildə olacaq. Rəqəmləri cəmi isə 40 edir. 40 üçə tam bölünmür. Burada üçə tam bölünən 36-dır. Yəni a-nın 4 qiymətidir. Bu isə b variant. Axırı sual 16-ya. K-nın hansı qiymətində 7 rəqəmli ədəd 9-a qalıqsız bölünür? Bilirik ki, 9-a bölmə məlumatına görə rəqəmləri cəmi 9-a bölünən bütün ədədlər 9-a bölünür. Deməli, verilmiş 7 rəqəmli ədədin rəqəmlərinin cəmini hesablamalıyıq. Ədədin rəqəmlərinin cəmi 25 + 2k-dir. İndi isə variantları yoxlayaq. Fikir verir ki, burada yalnız 27 ədədi 9-a tam bölünür. Bunu isə k-nın bir qiymətində alır. Deməli, cavab A variantı olacaq. Baxırıq sual 17. A-nın hansı qiymətində ədədi 9-a tam bölünür? Bilirik ki, 9-a böl məlumatına görə ədədin rəqəmlər cəmi 9-a bölünməlidir ədədə rəqəmlərin cəmi 26 + a-dır. Variantları yoxlayaq. Fikir veririk ki, burada yalnız 27 ədədi 9-a tam bölünür. Yəni k-nın bir qiymətində. Bu isə a variantıdır. Baxırıq sual 18-əm. A və B verilib, AB hasilinin 5-ə bölünməsi ilə alınan qalığı tapın deyir. Ümumiyyətlə 5-ə bölmə məlumatına görə, əgər ədədin sonunda 0 və ya 5 ilə bitirsə, onda bu ədəd 5-ə tam bölünür. Deməli verilmiş ədədlərin sonuncu rəqəmlərinə baxacağıq. Yəni 4 və 8-ə 4 5-ə bölmür. Ona görə alınan qalıq verilmiş ədədin özünə bərabər olacaq. Daha sonra baxırıq 8-ə. 8-i 5-ə völdükdə isə 1 qalıq 3 alınır. 1 isə verilmiş ədədlərin əvəzinə qalıqları yazacaq. Yəni 7324-ün əvəzinə alınan qalıq 4-ü 5678-in əvəzinə isə alınan qalıq, yəni 3-ü yazacaq. Bizdə isə burada AB hasilidir. Yəni 4-ün 3-ə hasili Bu isə edir 12. Bu hasilin 5-ə bölünməsi ilə alınan qalığı tapın deyir. Ona görə 12-ni 5-ə bölürük, alınır 2, qalıq 2. Bizdən də qalığı istəyir, yəni C variantı. Baxırıq sual 19-a. Üç rəqəmli ədəd nə ona bölündükdə qalıqda 5 alınır, belə də 9-a bölünərsə a-nı tapın. Y ki ona bölmə əlamətinə görə ədədin sonu sıfırla bitməlidir. Yəni ədəd bu şəkildə olmalıdır. Amma bizdə şərtdə qeyd olunur ki, ona bölündükdə qalıqda 5 alınır. Deməli verilmiş ədəd bu şəkildə olacaq. Daha sonra qeyd olunub ki, bu ədəd 9-a tam bölünür. Deməli onun rəqəmləri cəmində 9-a tam bölünəcək. Yəni a + 8 + 5 = 13 + a. Burada a-ya elə qiymətlər verəcək ki, alınan cəm 9-a tam bölünsün. Variantları yoxlayaq. Bu ədədlərdən yalnız 18 9-a tam bölünür. Buna isə a-nın 5 qiymətində alınır. Deməli cavab a variantıdır. Olacaq. Baxırıq sual 20. -ə. Aşağıdakı ədədlərdən hansı sadə ədəddir? Ümumiyyətlə sadə ədəd nədir? Yalnız 1-ə və özünə bölünən ədədlərə sadə ədədlər deyilir. Verilmiş ədədlərin sadə olub-olmadığını yoxlamaq üçün ilk öncə verilmiş ədədə baxaq. 161 A variantı. Kirəyə 161 hansı ədədin kvadratına yaxındır? 12-nin kvadratına. Niyə 13-ün kvadratı yazmadıq? Çünki 13-ün kvadratı 169-dur və bu ədəddən böyükdür biz bərdən böyük ədəd yaza bilmərik. Ona görə 12-nin kvadratını yazırıq. 12-nin kvadratında yalnız 12-yə baxacağıq. 12-yə qədər sadə ədədləri qeyd edək. 2, 3, 5, 7 və 11. Əgər verilmiş ədəd bu sadə ədədlərdən hər hansı birinə və ya bir neçəsinə bölünürsə, deməli həmin ədəd artıq mürəkkəb ədəddir. Baxırıq, 161 2-yə bölünmür. Çünki cüt ədəd deyil. 3-ə bölünmür, çünki rəqəmləri cəmi 8-dir. 5-ə bölünmür, çünki sonu 1 ədədi ilə qutarır. Burada ədəd 7-yə bölünür. Deməli 161 ədədi mürəkkəb ədəddir. Eyni qayda ilə baxacağıq 236 ədədinə. 236 ədədi 15-in kvadratına yaxındır. 15-ə qədər olan sadə ədədlərə baxaq. Olacaq 2, 3, 5, 7, 11 və 13. Baxaq. 236 ədədi 2-yə bölünür. Deməli, bu ədəd mürəkkəb ədəddir. Silirik. 108. 108 10-un kvadratına yaxındır. 10-un kvadratı bizə lazımdır 10. 10-a qədər sadə ədədlər 2, 3, 5 və 7-dir. Fikir veririk, 108 2-yə bölünür. Deməli, mürəkkəb ədəddir. 207 14-ün kvadratına yaxındır. 14-ün kvadrat 14-ə qədər olan sadə ədədlər 2, 3, 5, 7, 11 və 13-dür. Verilmiş 207 ədədi 2-yə bölünmür. 3-ə bölünür, çünki rəqəmləri cəmi 9 edir və 9 3-ə bölünür. Artıq bu sadə ədədlə ədədlərdən birinə bölünsə, deməli 207 mürəkkəb ədəddir. Qalır E variantı. Axıraq 127-yə. 127, 127. 11-in kvadratına yaxındır. 11-ə qədər sadə ədədlər yenə 2, 3, 5, 7 və 11-dir. Verilmiş ədəd 2-yə bölünmür, çünki cüt deyil. 3-ə bölünmür, çünki rəqəmləri cəmi 7-yə bölünmür. Sonu 0 və ya 5-lə bitməyib, görə 5-ə də bölünmür. 7-yə də bölünmür, 11-ə də bölünmür. Deməli 127 ədədi sadə ədəddir. Baxırıq sual 21-ə. 21-dən kiçik neçə sadə ədəd var? 21-dəki kiçik sadə ədədlər 2, 3, 5, 7, 11, 13, 17, 19. Daha sonra isə 23-dür. Amma bizə 21-dən kiçik dediyinə görə yalnız bunları götürəcəyik. Say oldu bizdə burada 8 ədəd. Baxırıq sual 22-yə. 72 ədədinin müxtəlif sadə vuruqların sayını tapın. İlk öncə verilmiş ədədi sadə vuruqlarına ayıraq. Ədədi sadə vuruqlarına ayırdıq. Kel verilək, burada 5 ədəd sadə vuruq var. Amma bizdən müxtəlif sadə vuruqları istəyir. Müxtəlif sadə vuruqlar deyiləndə biz təkrarlanan ədədlərdən yalnız birini götürəcəyik. Yəni 3 ədəd 2 varsa 1 ədəd 2 yazacaq. 2 ədəd 3 varsa 1 ədəd 3 yazacaq. Olur 2 ədəd. Yəni A variantı. Baxırıq sual 23-ə. 72 ilə 80 ədədinin neçə ortaq olmayan sadə vuruğu var? Bunun üçün hər kədədi sadə vuruqlarına ayıraraq Verilmiş ədədləri sadə vuruqlarına ayırdıq. İndi isə fikir veririk, burada 2-lər ortaqdır. Həmçinin bu 2-lər və bu 2-lər. Bizdə isə ortaq olmayanların sayını istəyir. Fikir veririk, burada ortaq olmayanlar 3, 3, 2 və 5-dir. Sayını istəyir, sayı 4 ədəddir. Yəni C variantı. Baxırıq sual 24-ə. 176 ədədinin neçə müxtəlif sadə böləni var? Bunun üçün verilmiş ədədi sadə vuruqlarına ayırırıq ədədi sadə vuruqlarına ayırdıq. Bizdə isə müxtəlif sadə bölənlərin sayını istəyir. Müxtəlif sadə bölənlər deyilsə, təkrarlanan ədədlərdə yalnız birini götürəcək. Yəni burada 2 və 11 olacaq. Bizdə isə sayını istirdi, 2 ədəd. Yəni A variantı. Baxırıq sualı 25-ə. 120 ədədinin neçə sadə böləni var? Verilmiş ədədi sadə vuruqlarına ayıraq. Ədədi sadə vuruqlarına ayırdıq. Biz ümumiyyətlə əzbər bilməliyik ki, müxtəlif sadə vuruq, sadə bölən və müxtəlif sadə bölən anlayışları eynidir. Yəni biz burada təkrarlanan ədədlərdən yalnız birini götürəcəyik. Yəni ədədlərimiz olacaq 2, 3 və 5. Deməli, verilmiş ədədin 3 ədəd sadə böləni var. Yəni C variantı. Baxırıq sual 26-ya. Qarşıqlı sadə ədədlər cütünü göstərin. Ümumiyyətlə qarşıqlı sadə ədədlər nədir? Ortaq sadə vuruqları olmayan ədədlərə qarşılıqlı sadə ədədlər deyilir. Fikir verək. A variantında 13 və 26. Hər ikisi 13-ə bölünür. Yəni ortaq sadə vuruğu var. Deməli qarşılıqlı sadə ədəd deyil. B variantı. 22 24. Hər ikisi 2-yə bölünür. Deməli qarşılıqlı sadə deyil. D variantı. 11 55. Hər ikisi 11-ə bölünür. Deməli qarşılıqlı sadə deyil. E variantı. 50 və 52. Hər ikisi 2-yə bölünür. Deməli qarşılıqlı sadə deyil. C variantı 50 və 31. Ortak sadə vuruğu yoxdur. Deməli, qarşıqlı sadədir. Baxırıq sual 27-yə. Aşağıdakı ədədlər cütündən neçəsi qarşıqlı sadədir? 14 və 19. Qarşıqlı sadədir, çünki ortaq sadə vuruğu yoxdur. 17 və 34. Hər ikisi də 17-yə bölünür. Yəni qarşıqlı sadə deyil. 3-cü 9 və 21. Hər ikisi 3-ə bölünür. Deməli, qarşıqlı sadə deyil. 24 və 25 Ardıcıl gələn natural ədədlər. İsə biliriki, ardıcıl gələn iki natural ədəd qarşılıqlı sadədir. 16 və 20. Hər ikisi də 2-yə bölünür, qarşaqlı sadə deyil. Bizdən sayını istəyirdi, bu 1 və 4, yəni 2 ədəd. B variantıdır. Fəxri sualı 28-ə. A və B qarşılıqlı sadə ədədlər olarsa, ƏKOB AB - ƏBOB AB-ni tapın. Ümumiyyətlə biz əzbər bilməliyik ki, ardıcıl natural ədədlərin ardıcıl tək nətural ədədlərin qarşıqlı sadə ədədlərin əbubu 1, əkobu onların hasilidir. Yəni biz burada əkobun əvəzinə yazacağıq a*b, əbubun əvəzinə isə 1. Arada da əməl çıxmad. Yəni olacaq ab = 1. Yəni b variantı eyni qayda ilə də 29-u həll edəcək. 29-da da a və b ardıcıl natural ədədlərdir. Dedik, əkobun əvəzinə yazacağıq onların hasilini. Yəni ab. Əbubun əvəzinə isə yazacağıq 1. Yəni olur e variantı. Axırı sual 30-a. Əbob 42 və 56-nə hesablayın. Qaydiya əsasən ilk öncə verilmiş ədədləri sadə vuruqlarına ayıracağıq. Ədədləri sadə vuruqlarına ayırdıq. İndi isə qüvvət şəklində yazaq. Yəni 42-ni əvəzinə yazacağıq 2 vuruqlu 3 vuruqlu 7. Hər birindən bir ədəd olduğuna görə qüvvətini 1 yazdıq. 56 isə bərabərdir 2 vuruqlu 7. 2-dən 3 ədəd olduğuna görə 2 üstü 3 oldu daha sonra qaydaya əsasən ortaq vuruqları seçəcəyik. Burada ortaq vuruqlar 2-lər və 7-lərdir. Olacaq ki, vursun 7. Amma qaydada qeyd olunub ki, güvəti kiçik olanlar seçilir. Gəl verək. 2-nin güvəti bir dəfə 1, bir, bir dəfə 3dür. Kiçik olanı, yəni 1-i seçəcəyik. 7-lərdə güvət hər ikisində 1 də bildir. ona görə 1 olaraq da qalacaq. Olacaq ki, vursun 7, yəni 14. Bu isə C variantıdır. Və ya biz bunu sadə vuruqların hasili şəklində göstərmədən bu cür də həll edə bilərdik. Əbop deyəndə ortaqlar seçilir. Burada ortaqlar 2 və 7-dir. Əbop deyəndə yalnız bir ədədə baxılır. Tutaq ki 40-kə ədədi. Dairə elədiklərimiz olacaq 2 və 7. Hasil edəcək 14. Baxırıq sual 31-ə. Əbop 126, 420-ni hesablayın. Verilmiş ədədləri sadə vuruqlarına ayırdıq. Əkob deyəndə ortaqlar seçilir. Burada ortaqlar 2-lər, 3-lər və 7-lərdir. Bu zaman yalnız bir ədədə baxacağıq. Tutaq ki, 126 ədədi. Dairələdiklərimiz 2, 3 və 7-dir. Hasil isə edir 42. Yəni C variantı. Axırıncı sual 32-yə. Əkob 42-nin 70-i tapın. Bunun çünki verilmiş ədədləri sadə vuruqlarına ayırdıq. Daha sonra isə güvə şəkildə yazacağıq. Yəni 42 bərabərdir 2 * 3 * 7. Qüvvətlər 1dir çünki sayılar bir ədəddir. Daha sonra 70 də bərabərdir 2 * 5 * 7. Əkobun tapılma qaydasına əsasən bütün sadə vuruqları seçəcəyik. Yəni 2, 3, 5 və 7. Daha sonra isə qeyd olub ki, onlardan qüvvəti böyük olanları seçəcəyik. Beləcə nə ədədlərin qüvvətləri 1dir. Ona görə 1 olaraq da yazırıq. Hasil edəcək 210. Yəni C variantı. Və ya biz bunu belə də tapa bilərdik. Belə ki, verilmiş sadə vuruqlardan ilk öncə ortaqları seçirik. Daha sonra isə verilmiş ədədlərdən böyüyünü yazırıq. Yəni 42 və 70-dən böyük olan 70-i. Sonra bunu vurur ki, çiçidə dairələ dairələmədiyimiz ədədə, yəni 3-ə. Olacaq 210. Baxırıq sual 33-ə. Əkub 60-120-ni tapın. İlk öncə verilmiş ədədləri sadə vuruqlarına ayırdıq. Daha sonra isə ortaqları seçirik. gəlirik. Qayda isə səsən ilk öncə böyük ədədi yazırıq və vururuq kiçikdə. Dairələmədiyimizə. Kiçikdə dairələmədiyimiz ədəd yoxdur. Ona görə ədəd elə 120 olaraq qalacaq. Yəni B variantı. Ümumiyyətlə əzbər bilməli ki, verilmiş ədədlərdən biri digərinə bölünürsə, ƏKOB deyəndə böyüyü, ƏBOB deyəndə isə kiçiyi götürəcək. Baxırıq sual 34-ə. Hesablayaq. Məktəbdə biz bilirik ki, əkobun əboba olan nisbəti c-yə, yəni ortaq olmayan sayda vuruqların hasilinə bərabərdir. Ona görə də verilmiş ədədləri, yəni 450 və 600-ü sadə vuruqlara ayırdıq. Bizdə isə bu nisbət dedik, ortaq olmayan sadə vuruqların hasilinə bərabərdir. Deməli, ortaq olmayan sadə vuruqları tapmalıyıq. Bunun üçün ilk öncə ortaqları tapaq. Belə ki, burada 2, 3, 5 və digər 5 ortaqdır. Bizdən isə ortaq olmayanları istəyir ortaq olmayanlarsa 3, 2 və 2 idi. Biz də isə bunların hasilini istəyirik. Yəni 3 vurulsun 2-yə vurulsun 2, yəni 12. Bu isə B variantıdır. Növbəti sual 35-ə. Hesablayın. Əkb 2215 vurulsun Əbob 2215. Ümumi də bizdə belə bir qayda var ki, əgər verilmiş ədədlər eynidirsə, onda Əkb və Əbobun hasili verilmiş ədədlərin hasilinə bərabər olacaq. Yəni 22 vurulsun 15-ə. Bu isə 330 edir. Yəni C variantı axırı sual 36-ya. A və B natural ədədlər və A = 2B. Bu ədədlərin əkobu ilə əbobunun hasili 240-ı olarsa A-nı tapın. Kirilvin ədədləri A və B-dir. Qeyd olunur ki, əkobla əbobun hasili 240-dır. Bizdə isə belə bir düstur var ki, əbob və köbün hasili o həmin verilmiş ədədlərin hasilinə bərabər olmalıdır. Deməli, əkob və əbobun hasili 240-dırsa, deməli burada A * B = 240-dır. Bizdə isə şərhtə qeyd olunub ki, a 2b-yə bərabərdir. Ona görə a-nı əvəzinə yazırıq ki, buluşun b. b də olduğu kimi qalır. Olur 2b * b = 242. Yəni 2b-nin kvadratı bərabərdir 242. Hər tərəfi 2-yə böldükdə isə alırıq 121. Kvadratı 121 olan ədəd 11-dir. a isə 2b-yə bərabər olduğuna görə 2 * 11 22 olacaq. Bizdən A-nı istəyirdi, A-nı 22 tapdıq. Yəni C variantı. Baxırıq sual 37-yə. Əbobu 26, Əkobu 156 olan iki ədəddən biri 78 olarsa, digərini tap. Fikir verin. Şərtə əsasən Əbobun qiyməti 26, Əkobun qiyməti 156. Ədədlərdən biri isə tutaq ki, A da 78-dir. Digərini, yəni B-ni tap deyir. Bu tənliyə əsasən biz B-ni tapmaq istəyirik. Burada b = 26 * 156 / 78-dir. Fikir veririk. 78 ilə 156 ixtisar gedir. 78-ə böldükdə 1, 78-ə böldükdə 2. Olar 26 * 2, yəni 52. Bu isə C variantıdır. Axırıncı sual 38-ə. 26-dan kiçiyi və 26 ilə qarşılıqlı sadə olan neçə natural ədəd var? bunu biz bu düsturəsənsə hesablayacağıq. İlk öncə verilmiş ədədi, yəni 26-nı sadə vuruqlara ayıraq. Elə-eləliklə 26 = 2 * 13. Sadə vuruqlara sayı tapmaq istəyiriksə verilmiş ədədi, yəni 26-nı vururuq. Düsturəsəsən 1 - sadə vuruğun tərsi, yəni 1/2. 1, 1 - sadə vuruğun tərsi, yəni 1/13. Bu isədir. 26 * 1/2 * 13/12. Yəni 26 * 2013 26 11 12 12 26-lar ixtisar gedir, qalır 12. Bu isə E variantıdır. Axırıq sual 39-a. 120 ədədinin natural bölənlərin sayını tapın. Biz 120 ədədini sadə vuruqlarına ayırdır. Natural bölənlərin sayını tapmaq istəyiriksə, ilk öncə verilmiş ədədi hasil şəklində, sadə vuruqların hasilə şəklində yazırıq. Yəni 2 3 5. 2-dən 3 ədədə olduğuna görə 2^3 3^5-də 1 ədəd olduğuna görə, qüvətlərinə 1 yazırıq. Natural bölənləri tapmaq üçün yalnız qüvvətə baxırıq. Yəni 3, 1 və 1. Hər bir qüvvətin üzərinə 1 gəlinir və onların hasilinə baxılır. Olur, 4 * 2 * 2, yəni 16. Baxırıq sual 40-a. X və y natural ədədlərdir. 2x + y təkdirsə, aşağıdakılardan hansı təkdir? miətafkir veririk ilk öncə 2x-ı. İstənilən ədədi 2-yə vura biləndə cüt ədəd eləyir. Deməli burada 2x cütdür. y cüt olsaydı, iki cüt ədədin cəmi cüt ədəd olacaq. Deməli buradakı y təkdir ki, təklə cütü toplayıb tək alıb. Biz burada y-nin tək olduğunu tapdıq. Amma x təkdimi, cütdür mü, onu bilmirik. Yəni x-ın Tək və cütlü haqqında heç bir məlumatımız yoxdur deyə A və D variantını siləcəyik. Axıraq B variantına. Biz x-in tək və cüt olduğuna bilmirik. Ona görə bir dəfə x-ə tək, bir dəfə də x-ə cütə qiymət verəcəyik. Y təkdir deyə tək bir qiymət veririk. İlk öncə x-in bir qiymətini hesablayırıq. Olacaq 4 vurulsun 1 + 3-ün kvadratı, yəni 10 3 tək ədəddir. İndi isə 2-ni hesablayıq. 4 vurulsun 2 + 3-ün kvadratı. Yəni 17. Bu da tək ədəd oldu. Fikir veririk. X-in tək və ya cüt olmasının aslı olmayaraq ifadə tək oldu. Bizdən də tək istəyirdi. Cavab B variantı olacaq. Eyni qayda ilə C variantını da yoxlamaq olar. Belə ki, bilirik ki, y təkdir. Olsun y 3. X-in tək və cüt olduğunu bilmirik deyə bir dəfə 1, bir, bir dəfə 2 verəcək. İlk öncə 1-i yoxlayıq. Olacaq 8 ^ 3 - 1-in kubu olur 23, yəni tək edir. 2 verdikdə isə olacaq 24 - 8, yəni 16, cüt ədəd oldu. Fikir veririk, bizdə tək istirdi, amma cüt ədəd oldu. Belə C variantı götürmürük. Eyni qaydayla E variantı. X rusun y. X-in əvəzinə birinci 1 bir götürürük, y də 3 olsun. Olur 3. X-ə yerdə 2 yazanda isə 6 elir, cüt ədəd elir. Amma bizə tək ədəd olmasını istəyir. Buna görə yenidə götürmürük. Axırıq sual 41-ə. Biri digərinin yarısı olan iki natural ədədin əboby 18, əkb 36-dır. Bu ədədlərin cəmini tapın. Şərtdə qeyd olunub ki, biri digərinin yarısıdır. Yəni biri 2x-dirsə, digəri də bunun yarısı, yəni x olacaq. Deməli, verilmiş ədədlərimiz 2x və x-dır. Yəni burada 2x ədədi, x də b ədədi. Şəbizdə belə bir düstur var ki, a kobun aboba hasili həmin verilmiş ədədlərin hasilinə bərabərdir. Bu düsturə əsasən biz abobun yerinə yazacağıq 18, akobun yerinə yazacağıq 36. A və B-nin əvəzinə də yazacağıq verilmiş ədədləri, yəni 2x və x-in. Olur, 18 vurulsun 36 bərabərdir 2x vurulsun x. Yəni burdan tapırıq ki, 18 vurulsun 36 bərabər x-in kəddədi olduğuna görə 2x kvadratı olacaq. X kvadratını tapmaq istəyiriksə, hasilə, yəni 18 vurulsun 36-nə 2-yə bölməliyik. 2-yə ixtisar getdikdə 1, 36-nə də 2 bölükdə 18. 18-i 18-ə vurduqda isə 324 edir. X-in kvadratı 324-dür. Deməli x 18-dir. Digər ədədimiz isə 2x idi. Yəni 2 * 18 = 36. Biz ədədləri tapdıq. Bizdən isə bu ədədlərin cəmini istəyir, yəni 18 + 36. Bu isədir 54. Yəni A variantı. Baxırıq sual 42-yə. Rəqəmləri cəmi 16 olan ən kiçik 3 rəqəmli ədədin rəqəmləri hasilini tap. Bizdə şərtdə ən kiçik 3 rəqəmli ədəd dediyinə görə 1-lə başlayacaq. Dən sonraki ədədlərin cəmi 15 olmalıdır ki, bu birlə birləşəndə rəqəmlər cəmi 16 olsun. Rəqəmi cəmi rəqəmlərin cəmi 15 olan ədədlər 6 və 9-dur. Deməli ədədimiz 169 və 196 ola bilər. Am bizdən ən kiçiyini istədiyinə görə olacaq 169. Rəqəmləri hasili 1 * 6 * 9 54, yəni A variantı olacaq axırı q sayı 43-ə. Ədədin 9-a bölündükdə qalıqda 1 alınarsa a-nı tapın. Ümumiyyətlə biz bilirik ki, əgər ədədin rəqəmlərinin cəmi 9-a bölünürsə, deməli həmin ədəd də 9-a bölünəcək. Deməli, verilmiş ədədin rəqəmlərinin cəmini hesablamalıyıq. Ədədin rəqəmlərinin cəmi, cəmi 7+a oldu. İndi isə variantları yoxlayaq. Variantları yoxladıq. Bizdə isə şərtdə deyilir ki, 9-a bölündükdə qalıqda 1 alınır. Deməli, verilmiş cəmləri 9-a bölək. 11-i 9-a böldükdə 1 qalıq 3 alınır. Bizdə isə qalıq 1 alınmalıdır. Deməli variant A variantı deyil. 7 9-a bölünmür deyə qalıq elə ədədin özü, yəni 7 olacaq. Deməli cavab B variantı deyil. 8 də 9-a bölünmür deyə qalıq elə özü, yəni 8 olacaq. 9 9-a tam bölünür, qalıq 0 alınır. Deməli cavab D variantı da deyil. 10-u 9-a böldükdə 1 qalıqda 1 alınır. Bizdə də qalıqda 1 alınanı istirdi, yəni E variantı. Taxırıq sual 44-ə. Ədədin sadə vuruqların sayını tapın. İlk öncə verilmiş ədədi sadə vuruqların hasil şəklində yazaq. Biz 24-ün əvəzinə 4*6 yaza bilərik. Ocaq 4*6-nın kvadratı üstəgəl 36-nın də əvəzinə 6-nın kvadratı yaza bilərik. Burdan alırıq 4-ün kvadratı * 6-nın kvadratı üstəgəl 2*2=4. Gəl verilək, burada 6 ortaqdır. Ortaq kimi güvvəti kiçik olan çıxır. Yəni a^2, a2 a^4-dən a^2-ni mötərizə xaricinə çıxardacaq. Olacaq 4-ün kvadratı üstə gəl a^4-dən a^2-si mötərizə xaricinə çıxdısa, deməli a^2-si də qaldı. Olur. Bizdə burda a^6-nın kvadratı vurulsun. 4-ün kvadratı 16, 6-nın kvadratı 36. Yəni 6-nın kvadratı vurulsun 52. Dən sonrası bu hasil sadə vuruqların hasili şəklində yazacaq. Yəni 6-nın əvəzinə 2*3, 52-nin əvəzinə də 4*13 yazacaq. 4 sayda olmadığına görə biz 4-ün əvəzinə 2-nin kvadratını yazacağıq. Olur. 2-nin kvadratı * 3-ün kvadratı * 2-nin kvadratının * 13. Görürük, 2-lər var. Hasildə isə qüvvətlər toplanılacaq. Yəni 2^2 * 2^2 olacaq 2^4. Bizdə verilmiş ədədlərin sadə vuruqlarının sayını istəyir. Sadə vuruqların sayını tapanda qüvvətlər toplanılır. Yəni 4 2 1. Olacaq 4^2 + 1. Yəni 7. Bu isə E variantıdır. Baxırıq sual 45-ə. 4 ardıcıl-cıt natural ədədinin cəmi 84 olarsa bu ədədlərdən ən böyüyün kök üçün cəmini tapın. Ümumiyyətlə bilir ki, cüt ədədlərin düsturu 2n-dir. Onda birinci ədədimiz 2n, ikinci ədədimiz bundan 2 vahid çox, yəni 2n+2.

Daha sonra 2, 4 və 6. Edir 12. Burdan 8n bərabərdir 84 - 12, yəni 72. n də bərabərdir 72 bölünsün 8, yəni 9. Bizdə isə ən böyükə ehtiyacən istir. Ən kiçiyi 2, ən, kiçiy ən böyüyü isə 2^6-dır. Yeni yerinə yazanda olur ki, 2^9 18. Burda isə 2^9 + 6, yəni 24. 18 və 24-ün cəmini istəyirdi. Bu isədir 18 + 24, yəni 42. B variantı. Baxırıq sual 46-ya. 2-nin kubu, 10-un kvadratı və 15 ədədlərinin ən kiçik ortaq bölünənini tapın. Ən kiçik ortaq bölünən dedikdə kub nəzərdə tutulur. İlk öncə verilmiş ədədləri sadə vuruqların hasili şəklində yazaq. 2-nin kubu sadə vuruqların hasili şəklindədir. 10-un kvadratı, biz onu parçalayırıq ki, sadə ədədin hasili şəklində Yəni 2 vurulsun 5-in kvadratı. Burda alırıq 2-nin kvadratı vurulsun 5-in kvadratı. 15-in əvəzinə də yazırıq 3 vurulsun 5. Verilmiş ədədləri sadə vuruqların hasili şəklində yazdık. Ərkəbəni tapmaq üçün biz dedik ki, bütün sadə vuruqlar seçilir. Yəni 2, 3, 5. Amma qüvvəti böyük olanlar. Baxırıq 2 üstü 3, 2 üstü 2. Böyük olan 3 olduğuna görə 3-ü seçirik. Daha sonra bizdə 3 bir ədədi olduğuna görə 1 yazırıq. 5 üstü 1, 5 üstü 2 vəti böyük olan 2-dir. Olur, 2 üstü 3, yəni 8 vurulsun 3 vurulsun 25. Bu isə edir 600. Yəni C variantı. Baxırıq sual 47-yə. Bu ifadələr verilib, a + b cəmini istəyir. Biz burada a-nı əvəzən məxrəcə uyğun olaraq 2k yazacağıq. Onda b olacaq 3k. Verilmiş ifadələri əbobda yerinə yazaq. Olacaq əbob 2k 3k = 3-ə. Biz isə qeyd etmişik ki, əgər ab və k-də ortaq varsa, bu mötərzə xaricinə çıxacaq. Yəni olacaq k vursun ab 2 3 = 3-ə. 2 və 3 ardıcıl natural ədədlərdir. Ardıcıl natural ədədlərin əbubu isə 1-dir. Yəni olacaq k vursun 1 = 3-ə. k də bərabərdir 3-ə. Onda a olacaq 2 vursun 3 = 6 yedə 거죠. 3 vurulsun 3, 9. Bir dəsə bunun cəmlini istəyirdi, edir 15. Yəni C variantı. Axırı sual 48-ə. 6507 ədədindən hansı ədədi çıxmaq lazımdır ki, alınan ədəd 3, 5, 6 və 9 ədədlərinə qalıqsız bölünsün. İlk öncə 3, 5, 6 və 9 ədədlərinə qalıqsız bölünən ədədi tapaq. Bunun üçün verilmiş ədədlərin əkübünü tapmalıyıq. Əkübü tapmaq üçün verilmiş ədədləri sadə vuruqların hasil şəklində yazmalıyıq. 3 sadə ədəddir, 5 sadə ədəddir. 6-nəvəzinə yazacağıq 2 vursun 3, 9-nəvəzinə isə yazacağıq 3-ün kvadratı. Əkobu tapan zaman bütün sadə vuruqlardan qüvvəti böyük olanlar seçilir. Yəni ilk öncə bütün sadə vuruqları yazırıq: 2, 3, 5. 2-dən 1 ədəd olduğuna görə 1, baxırıq 3-dən 3^1, 3^1 və 3^2 var. Qüvvəti böyük olanı götürəcəyik, olacaq 3^2. 5-dən 1 ədəd olduğuna görə 5 yazacağıq. Olacaq ki vurulsun 9 vurulsun 5, yəni 90. Bizdə isə ədəd 6507-dir. Tapdığımız ədəd kiçikdir. Deməli biz 90-ın misillərinə baxacağıq. Bunun üçün 6507-ni bölək 90-a. 650-nin içində 90 7 dəfədir. Olar 630. 207-ni 90-a böldükdə isə 2-dir. 180 -hə Beləliklə tapdıq natamam qisməti 72, qalığı 27. Bizdən soruşur ki, hansı ədədi çıxdıqda tam bölünəcək. Deməli biz qalığı çıxmalıyıq ki, tam bölünsün. Qalıq 27-dir. Deməli cavab C variantıdır. Baxırıq sual 49-a. A, A natrol ədədi 3, 4, 5 ədədlərinə bölündükdə qalıqda qalınır. A-nın ən kiçik qiymətini tapın. İlk öncə 3-ə, 4-ə və 5-ə qalıqsız bölünən ədədləri tapaq. Bunun üçün bölmüş ədədlərin əkobunu tapmaq lazımdır. Yəni əkob 3 4 5 Bu ədədlərin əkübü onların hasilinə bərabərdir. Yəni edəcək 60. Bizdə isə qeyd olunub ki, bu ədədlər 3, həmin ədəd 3, 4 və 5-ə bölündükdə qalıqda qalınıb. Deməli tapdığımız əküb bunun üzərinə qalığa gələcək. Olacaq 62. Yəni C variantı. Baxırıq sual 50-yə. Ədədlərin əkübünü tapın. Biz bilirik ki, əkübün tapılma qaydası verilmiş bütün sadə vuruqlar seçilir və Sadə vuruqlardan qüvvəti böyük olanlar seçilir. Bizdə 100-süzdə ortaq sadə vuruq yoxdur. Yəni 2^3, 3^2, 5. Verilmiş bütün ədədləri yazıb onların hasilinə baxacağıq. Bu isəcək 360. Yəni D variantı. Baxırıq sual 51-ə. Ardıcıl 2 cüt və ardıcıl 2 tək ədədin əbobları cəmini tapın. Ümumiyyətlə ardıcıl 2 cüt ədədin əbobo 2-dir. Ardıcıl tək ədədlərin əbubu isə 1-dir. Bizdə isə bunların cəmini istəyirik, olur 3. Yəni B variantı. İlk öncə 4-ə bölünən ən kiçik 3 rəqəmli natural ədədi tapaq. Bu 100-dür. Ən böyük 4-ə bölünən 3 rəqəmli ədəd isə 996-dır. Bu aralıqda 4-ə bölünənlərin sayını tapmaq istəyiriksə, qapalı mötərizə olduğuna görə bu düsturdan istifadə edəcək. Yəni 996-dan 100 çıxıb 4-ə bölüb üzərinə gələcəyik. Gəl bir gələcəyik. Edil 224 / 1, yəni 225. Bu isə D variantıdır. Baxırıq sual 53-ə. Əköb AB 7 olarsa, A + B cəmini tapın. Ümumiyyətlə əköbü 7 olan ədədlər 17 və 77-dir. Biz də bunun cəmini istəyirik bilirik 1-nə 7-nin cəmi 8, 7-ninlə 7-nin cəmi 14. Amma bizdə şərtdə verilib ki, a ilə b bir-birindən fərqli olmalıdır. Yəni ikisi də 7 ola bilməz. Ona görə olacaq 1 və 7. Cəm də olur 8. Yəni A variantı baxırıq sual 54-ə. Hasil 3780 olan 2 ədədin ortaq olmayan sadə vuruqlarının hasilə 420 isə bu ədədlərin əbunu tapın. Gəl verək ki, bizə qeyd olunub ki, ədədlərin hasilə 3780-dır. Yəni AB = 3780-dır. Həmçinin ortaq bölməyə sadə vuruqlar c = 420-dir. Bizdən isə bəbəbı istəyir. Biz də səbəbin bu düsturuna əsasən alırıq ki, kök altında AB bölünsün C də. AB-nin əvəzinə 3780, C-nin əvəzinə də 420-i yazırıq. 0lar ehtisar gedir, alınır kök altında 9. Kök altı 9-dansa 3 çıxır. Bu isə D variantıdır. Baxırıq sual 55-ə. 1-dən 50-yə qədər 4-ə bölünən neçə ədəd var? Bunun üçün aralığı tapaq. 1-dən böyük, 4-ə bölünən ən kiçik ədəd 4-dür. 50-dən kiçik, 4-ə bölünən ən böyük ədəd isə 48-dir. Deməli biz bu aralıqda 4-ə bölünən ədədlər tapmalıyıq. Bunun üçün qapalı mötərizə olduğuna görə qaydaya əsasən böyükdə kiçiyi çıxıb bölürük bölünən ədədə. Yəni 4-ə üzərinə gəlirik 1. Olur 44 bölünsün 4 + 1. Yəni 11 + 1 = 12. Yəni B variantı. Baxırıq sual 56-ya. Əgəbə B 70, Əköb AB 340 olarsa AB hasilini tapın bu düstur əsasən əbobun əvəzinə 70, əkobun da əvəzinə 340 yasaq, onda verilmiş ədədlərin hasili 70 vurulsun 340-a, yəni 23800-ə bərabər olacaq. Bu isə E variantıdır. Baxırıq sual 57. A və B natural ədədlərdir. AB hasili 252. Ortaq olmayan sadə vuruqların hasili, yəni C də 7-dir. Əbob isdir. Əbobun düsturu isə kök altında AB bölünsə C Yerinə yasaq olacaq 252 bölünsün 7. Yəni kök altında 36. Bundan isə 6 çıxır. Yəni E variantı. Baxırıq sual 58-ə. AB iki rəqəmli ədəd olduğu üçün bu ifadəyə səsin A vurulsun B hasilini tapın. İlk öncə AB-nin, daha sonra isə BA-nın açılışını yazaq. AB-nin açılışı 10A + B, BA-nın açılışı isə 10B + A-dır məxrəc olduğu kimi qalır. a + b = 5-ə. Fikir verək. Surətdə məterzəni açanda alırıq. çıxsın 10b. Mənfi, müsbət olduğuna görə olacaq mənfi. İşarələr əksdirsə çıxma olur. Burdan alırıq ki, 10a - 9a b - 9b. Görünürsün a + b = 5-ə. Burda isə alırıq ki 9a - 9b = 5 * (a + b), yəni 5a + 5b. A-ları bir tərəfə, b-ləri bir tərəfə yığaq. Olacaq a-nı sol tərəfə keçirdəndə olacaq 9a - 5a = 5b, 9b-ni sağ tərəfə keçirdəndə olacaq + 9b. Yəni 4a = 14b. -yə. Hər iki tərəfi də 2-yə bölsək olacaq 2a = 7b-yə. Bu zaman a=7, b=2 olacaq. Bizdən isə bunların hasilini istəyir, yəni 2 vurulsun 7, 14. Deməli cavab D de, variantıdır. Baxırıq sual 59-a. Cəm toplanların birindən 6 dəfə böyükdür. Digər toplanan 40 olarsa, toplananların fərqlərinin modulunu tap. Kir verik. Bizdə qeyd olunub ki, cəm toplanların birindən 6 dəfə böyükdür. Yəni əgər toplanlardan biri, yəni a x-dirsə, cəm, yəni c, bundan 6 dəfə böyük olduğuna görə 6x olacaq. Digər toplanandır, yəni b də qeyd olunub ki, 40-dır. Onda olar x + 40 = 6x. Burdan olar ki, 6x - x = 40-a, 5x = 40-a, x də bərabərdir 8-ə. Bizdə isə toplanların fərqlərinin modulunu istəyir. Toplanlardan biri 8 idi, biri də 40. Fərqini istədiyinə görə 40 çıxsın 8 edəcək 32. Yəni E variantı. Baxırıq sual 60-am. 4n çıxsın 5 3-dən böyük 19-dan kiçikdir. Bu şərti ödəyən n natural ədədlərin sayını tapın. Bizə fikir verik n-i istəyir. Deməli burada 5 artıqdır. Bunu silmək üçün hər tərəfə 5 gələcək. Olacaq 3 + 5 4n - 5 / 5 19 / 5 Olur 8 - 5 ilə 5 ixtisar gedir 4n 24 Burda isə 4 artıqdır. Deməli hər tərəfi 4-ə böləcək. O zaman olur 2n 6. Deməli n 2-dən böyük 6-dan kiçikdir və ədədlər 3, 4 və 5-dir. Bizdən isə bunların sayını istəyirdi, 3 ədəd. Yəni A variantı. Fəxrəb sual 61-ə. Anar və Vaqif 286 metr olan məsafəni addımla ölçürlər. Anarın addımı 65 sm, Vaqifin addımı isə 55 sm olarsa, onların ayaq izləri neçə dəfə üst-üstə düşər? Anarda 65, Vaqifdə isə 55 sm-dir. Onların üst-üstə düşdüyü məsafələri bilmək üçün verilmiş ədədlərin, yəni 65 və 55-in əkkobunu tapmalıyıq. Bunun üçün verilmiş ədədləri sadə vuruqlarına ayırdıq. Ortaqları seçdik. Əfəbə təmaq üçün böyük ədədi vururdu, kiçikdə ortaq olmayan. Yəni 11-ə. Bu isədir 715 sm. Fikir veririk, yolun uzunluğu 286 metr idi. Amma vaqifanların adı isə santimetrdir. Ona görə metrə santimetrə çevirəcəyik. Yəni 2800, 286 metri çevirəcək santimetrə. 1 metr 100 santimetrdir deyə 286 metrdə olacaq 28600 santimetr. Hər 715 metrdən 715 santimetrdən bir üst-üstə düşür deyə biz neçə dəfə üst-üstə düşdüyünü bilmək üçün ümmi yolu bu məsafəyə böləcək. Yəni 28600 böləcək 715-ə. Bu isə edəcək 40 dəfə. Yəni B variantı. Baxırıq sual 62. Hasilinin 9-a bölünməsindən alınan qalığı tapın. İlk öncə 9-a bölmə əlamətinə baxaq. Bunun üçün verilmiş ədədlərin rəqəmləri cəmini hesablayaq. Ədədin rəqəmləri cəmi 32 və 25 alındı. Bizə 9-a bölünməsindən alınan qalıq istəyir. O, ilk öncə 32-ni 9-a bölürük, olur 3, qalıq 5 dəfə. 25-i 9-a böldükdə isə yenə 2, qalıq 7 dəfədir. Deməli biz birinci ədədin əvəzinə qalığı, yəni 5-i yazacağıq. İkinci ədədin əvəzinə də qalığı, yəni 7-ni yazacağıq. Arada işarə vurmadır. Olacaq 5 vurulsun 7. 35. 35-i də 9-a böldükdə 3 qalıq 8 edir. Bu isə B variantıdır. Baxırıq sual 63-ə. Ədədi 4-ə böldükdə 3, 5-ə böldükdə isə qalığda 4 alınır. Əməl ədədinin 3-ə bölündüyünü bilərək x + y cəminin ən kiçik qiymətini tapın. İlk öncə 5-ə bölünmə əlaməti ilə baxaq. Verilmiş ədəd, yəni bu ədədin 5-ə tam bölünməsi üçün ədədin sonu 0 ya da 5-lə bitməlidir. Yəni ədəd ya bu şəkildə ya da bu şəkildə olmalıdır. Amma bizə şərtdə qeyd olunub ki, 5-ə bölündükdə qalıqda 4 alınır. Deməli biz sonuncu rəqəmin üzərinə qalığı gələcək. Olacaq 4 və ya 5 üstə 4 gəldi 9. Daha sonra baxırıq 4-ə bölmə əlamətinə görə. Bizdə şərhdə deyilir ki, 4-ə böldükdə qalıqda 3 alınır. 4-ə bölmə əlamətinə görə son iki rəqəmə baxırıq. Yəni 74 və 79. Bu ifadələri 4-ə bölək. Alınır 18, qalıq 2. Daha sonra 79-u 4-ə bölək. Olacaq 18, daha doğrusu 19, qalıq 3. Keçiririk. Bizdə qalıqda 3 alınmalı idi. Bu da 79 olan halda oldu. Deməli, verilmiş ədəd bu şəkildə olacaq. Daha sonra deyir ki, həmin ədəd 3-ə tam bölünür. 3-ə tam bölünməsi üçün rəqəmləri cəmi 3-ə tam bölünməlidir. Yəni 6x79. Burdan alınır ki, 22+x ədədi 3-ə tam bölünməlidir. Deməli, biz burada x-ə qiymətlər verəcəyik. 1 verəndə olacaq 22+1 23. 23 9-a bölünmür. Ona görə də birə götürməyəcək. 2 verəndə olacaq 24. 3-ə bölünmür. Deməli x-in əvəzinə 2 götürə bilərik. Həmçinin 3 yaza bilərik, olacaq 22^3 25. 25 3-ə bölünmür. Yazanda 4 yazanda 22^4 26. 3-ə bölünmür. 5 yazanda 27 olur. 27 3-ə bölünür. Deməli x-in əvəzinə 5 də götürə bilərik. Biz y-in əvəzinə sonuncu rəqəmi 9 götürdük. X 2 də ola bilər, 5 də ola bilər və başqa ədədlər də ola bilər. Amma bizdən cəmi ən kiçiyi qiymətini istəyir, ona görə X-in ən kiçiyi qiymətini, yəni 2-ni götürəcək. 2 ilə də 9-un cəmi edəcək 11, yəni D variantı. Baxırıq sual 64-ə. Dörd rəqəmli ədəd 6-ya tam bölünürsə a/b cəminin ən böyük qiymətini tapın. Gəl veririk. Bizə qeyd olunur ki, verilmiş bu ədəd 6-ya tam bölünür. 6 bilər ki 2 və 3-ün hasilidir. Deməli verilmiş ədədin 6-ya bölünməsi üçün həm ədəd, həm ikiyə, həm də üçə bölünməlidir. 2-yə bölünmə əlamətinə görə verilmiş ədədin sonu 0, 2, 4, 6 və ya 8 olmalıdır. 3-ə bölünmə əlamətinə görə verilmiş ədədlərin rəqəmləri cəmi 3-ə tam bölünməlidir. Tutaq ki b 0-dır. Onda verilmiş ədəd bu şəkildə olacaq. Rəqəmləri cəmi sədil 5 + a. Digər variantları da yoxlayaq. Beləliklə biz B-nin 0, 2, 4 və 6, 8 qiymətlərində rəqəmlərində verilmiş ədədin rəqəmləri cəmini hesabladıq. Biz də A + B-nin ən böyük qiymətini istəyirik. Deməli A-nın və B-nin də ayrılıqdan böyük qiymətini tapmalıyıq. B-nin ən böyük qiyməti 8-dir. A-nın ən böyük qiymətini isə biz bu ifadələrdən tapacığız. Axırọq bu ifadə rəqəmləri cəmi üçə tam bölünməlidir. Deməli burada A 1-dən başlayaraq qiymətlər veririk 9-a qədər. 1 verdikdə 14 alınmır. 2 verdikdə 15 alınmır. 3 verdikdə və 4 bura da 15 3-ə bölünür. Götürə bilərik a-nın 2 qiymətini. 3 verdikdə 16. 4 verdikdə 17. 5 verdikdə 18. 18 3-ə tam bölünür. Ona görə 5-i götürə bilərik daha sonra. 6 verdikdə 19. 7 verdikdə 20, 8 verdikdə 21 9 verdikdə isə 22 alınır. Burada 8 verəndə 21 qiymət aldı. 21 3-ə bölünür. Deməli A burada 2, 5, 8 qiymətlərini ala bilər. Baxırıq ki, şərtdə biz də qeyd edim ki, aynən B bir-birinə bərabər ola bilməz. Yəni mən B-ni 8 götürmüşəmsə, burada A-nı 8 götürə bilmərəm. Deməli avtomatik olaraq 8-dən kiçiyən böyük ədəd 5 olacaq. B 8, A da 5 oldu. Bizə də bunların cəmini istəyir, edir 13. Yəni C variantı. Baxırıq sual 65-ə. İki rəqəmli ədədin təkliklərinin sayı onluqlar sayından 4 vahid kiçikdir. Bu ədədlə onun rəqəmlərini tərsə düzdükdə alınan ədədin cəmi 66-ya bərabərdir. Verilən ədədi tapın. Fikir veririk, bizə qeyd olunub ki, iki rəqəmli ədəd. Daha sonra deyir ki, təkliklərinin sayı onluqlar sayından 4 vahid kiçikdir. Deməli onluqların sayı təkliklərinə sayından 4 vahid böyük. Yəni əgər təkliklər x-dirsə, onda onluqlar ondan 4 vahid böyük olduğuna görə x + 4 olacaq. Beləliklə verilmiş ədəd bu şəkildə oldu. Daha sonra qeyd olunur ki, bu ədədlə bu ədədin rəqəmlərinin yerini dəyişəndə, yəni x x + 4 olanda, bunların cəmi qeyd olunur ki, 66-ya bərabərdir. Beləliklə biz bu verilmiş ədədlərin açılışını yazacağıq. Düstur əsasən bilirdik ki, Burada x təklik, x/4 onluqdur. Düstur asalsa 80, onluq 10, təklik isə 1dir. Deməli 10 * (x/4)^(1 * x) + eyni qayda ilə burada x/4 təklik, x onluqdur. 10 Olur 10x^(1 * x/4) = 66-ya. Bu qaydaya səsən alırıq ki, mötrizəni açanda 10x^(40 +x + 10x + x = 4 bərabərdir 66-ya. 10x + x 10x x, yəni 22x + 44 = 66-ya. Burda alır 22x = 66-dan 44 çıxanda 22. Deməli x-də bərabərdir 22 bölünsün 22, yəni 1. Bizdən isə verilən ədədi tapın deyir. Verilən ədəd budur. Yəni x/4x. x 1dirsə x/4 5, x də 1 olacaq. Deməli verilmiş ədəd 51, yəni B variantıdır. Baxırıq suala 66-ya. Bir o birinin 5-dəki hissəsi olan iki natural ədədin əbubu 6-dır. Bu ədədlərin cəmini tapın. Əgər ədədlərdən biri x-dirsə, digəri də bunun 5-dəki hissəsi olduğuna görə 5-dəki x olacaq. Qeyd olun ki, bu ədədlərin əbubu, yəni əbob x, 5-də 2x bərabərdir 6-ya. Buədədlərin cəmli tapın deyir. Yəni x + 5də x 2x cəmini istəyir. Fikir verilir ki, bizdə kəsr şəkildə ədədlər varsa, bu düsturdan istifadə edirik. X-in məxrəci yoxdursa, bu edəmk ki, məxrəc 1-dir. Qaydiya əsasən biz ümumi dedik ki, dedik ki, ortaq varsa, bu ortaqlar mötərizə xaricinə çıxarılacaq. Yəni burada x ortaqdır, ona görə x çıxacaq mötərizənin xaricinə, olacaq abop 1/1 və 5/2. Daha sonra dedik ki, belə olan halda məxrəclər hasil məxrəcdə yazılacaq. Yəni olacaq məxrəcdə 1 vurulsun 5. Daha sonra çarpaz şəkildə a d-yə vurulur, ad yazılır. Olacaq 1i 5ə vuracaq 5. Daha sonra b-ni c-yə vurur, bc -yə yazır. Yəni burada da 1i 2-yə vuracaq, olacaq 2 surəti vahidə bərabərdir. Buradan alırıq x vurulsun 1/5. Əbov 2 5. 2 və 5 qarşıqlı sadə ədədlərdir. Qarşıqlı sadə ədədlərin əbovi isə 1dir. Ona görə də əbovun əvəzinə 1 yazırıq. Olur x vurulsun 1/5 = 6-ya. Buradan da x = 5 vurulsun 6, yəni 30-a. Biz x-ı tapdıq. Bizdə isə x-lə 5dəki x-in cəmini istəyir. Deməli 5dəki 5dəki x-i də, -də tapmalıyıq. Yəni 5də2-yə vurulsun 30. 5lə 30 ixtisar gedir 6, 1-i 6-ya vurduq. 2-ni 6-ya vurduqda 12. x oldu 30, 5də2x də oldu 12. Biz də bunların cəmini istəyir. 30 + 12 elədi 42. Yəni A variantı. Baxırıq sual 67-yə. E N-in neçə natural qiymətində kəsrin natural ədəd olar? İlk öncə verilmiş kəsri parçalayaq. Yəni n kvadratı bölünsün n üstəgəl 2/n + 6/n. n-lər ixtisar gedir, qalır. n + 2 + 6/n. Bura da deyir n-in neçə natural qiymətində? Yəni n natural qiymət olmalıdır. Və qeyd olunur ki, kəsrin qiyməti də natural olsun. Fikir veririk burada kəsrimə. 6/n natural olması üçün n 6-nın bölənləri olmalıdır. Yəni n 1, 2, 3 və 6 qiymətlərini ala bilər. Bizdə isə bunlara sayını istəyirdi. Sayı oldu 4 ədəd. Yəni A variantı. Fəxrəq sual 68-ə. Bu ifadəni ödəyən nəfər ədədlərin sayını tapın. Bizə n lazımdır. Deməli bura da 3 artıqdır. Bunun üçün hər tərəfdən 3 çıxaq. Olacaq 7 çıxılsın 3, 2 + 3 çıxılsın 3 və 15 çıxılsın 3. Bir verilək olur 4. 3lər israf gedir. 2in 12 Burda isə 2 artıqdır. Ona görə hər tərəfi 2-yə bölürük. Olur 4 bölünsün 2, n 12 bölünsün 2. Yəni n 2-dən böyük, 6-dan kiçikdir. Bu isə 3, 4 və 5-dir. Sayını istəyir 3 ədəd, yəni B variantı. Baxırıq sual 69-a. 3^49 ədədinin natural bölənlər sayı tapın. Natural bölənlərin sayını tapmaq üçün biz dedik ki, sayı ədədlər sadə vuruqların hasili şəklində yazılmalıdır və qüvvətlərin üzərinə 1 gəlinib hasilinə baxılmalıdır. Burada 3 sadə ədəddir. Güvvət 49. 49-un üstə də 1 gəldikdə 50 edir. Yəni D variantı. Baxırıq sual 70-ə. ƏBOB-u 1 maldır, ƏKOB-u 156 olan 2 ədədin biri 78-ə bərabərdir. O biri ədədi tapın. Verilmiş düsturda ƏBOB-un, ƏKOB-un və qiyməti ədədlərdən birinin qiymətini yerinə yazdığımızda tənliyə əsasən B-ni tapa bilərik. Burda isə B 52 olur. Yəni C variantı. Axırıncı sual 71-ə. Qismət bölünəndən 17 dəfə kiçikdir. Böləni tap. Fikir veririk. Burada a bölünəndən, b bölən, c qismətdir. Bizə qeyd olunub ki, qismət bölünəndən 17 dəfə kiçikdir. Deməli, bölünən qismətdən 17 dəfə böyükdür. Yəni əgər qismət x-dirsə, onda bölünən ondan 17 dəfə böyük olduğuna görə 17x olacaq. Bölənin qiyməti isə bilmirik. Olduğu kimi qalır. Yəni b Biz sé bilirik ki, böləni tapmaq üçün bölünəni, yəni 17x-i qismətə, yəni x-ə bölmək lazımdır. X-lar ixtisar gedir, qalır 17, yəni C variantı. Baxırıq sual 72-yə. Yəni Aşağıdakılardan hansı doğrudur? Burada T tək ədədi, C isə cüt ədədi bildirir. İfadələrin doğru və ya yanlış olduğunu bilmək üçün tək və cüt ədədlərə qiymət verək. T olsun bizdə 1, C də olsun 2. Birincidə baxırıq A variantında tək + cüt. Yəni 1 + 2 edir 3. Gedir tək. Amma burada cüt yazılıb. Deməli səhvdir. B variantında tək vurulsun tək. Yəni 1 vurulsun 1 edir 1. Edir tək ədəd. Burada isə cüt yazılıb. Deməli səhvdir. C səhv variantı. Tək + cüt, yəni 1 + 2 edir 3, tək ədəd. Burada da tək yazılıb. Deməli cavab C variantıdır. Digər variantları da yoxlayaq. Tək vurulsa cüt olur 1 olsun 2 bərabərdir 2. Cüt ədədədir. Burada tək yazılıb. Deməli səhvdir. E variantı tək + tək, yəni 1 + 1 2 edir, cüt edir. Burada isə tək yazılıb. Deməli səhvdir. Baxırıq sual 73-ə. Sadə ədədi göstərin. A variantı 162-yə bölünür, mürəkkəbdir. B variantı 157 sadədir. 162 2-yə bölünür, mürəkkəbdir. 153 3-ə bölünür, mürəkkəbdir. 164 2-yə bölünür, mürəkkəbdir. Sadəni istəyirdik, sadə B variantıdır. Baxırıq sual 74-ə. Aşağıdakılardan hansı sadə ədəd deyil? 73 sadədir. 41 sadədir. 71 sadədir, 13 sadədir. 91 sadə deyil. Çünki həmin ədəd 7-yə bölünür. Baxırıq sual 75-ə azalan çıxılandan 7 dəfə böyük və fərq 54 olarsa azalan ilə çıxılanın cəmini tapın. Deyir azalan çıxılandan 7 dəfə böyükdür. Yəni əgər çıxılan x-dirsə, azalan da çıxılandan 7 dəfə böyük olduğuna görə 7x olacaq. Fərq də qeyd olunur ki 54-dür. Verilənləri yerinə yazaq. A-nəvəzinə 7x, B-nəvəzinə x, C-nəvəzinə 54. Olur 6x = 54-ə x = 54/6, yəni 9. Bizdə isə azalan və çıxlanın cəmini istəyir. Yəni 7x ilə x-in. Olur 7x + x 8x. X də 9 olduğuna görə 8 * 9 72. Yəni C variantı. Baxırıq sual 76-ya. Bölən 14, natamam qismət 7, qalıq 13 olarsa bölünəni tapın. Bu qaydaya əsasən bölünən, yəni a = bölən, yəni 14 * natamam qismət, yəni 7 + qalıq, yəni 13. Olur 14 * 7 + 13 bu sayıdır 111. Yəni B variantı. Baxırıq sual 77-yə. M-in hansı qiymətində verilmiş ədəd 8-ə tam bölünür? Ümumiyyətlə 8-ə bölünmə əlaməti nə görə biz son 3 rəqəmə baxmalıyıq. Yəni burada bu ifadəyə baxacağıq. M-in yerinə 1 yazsam 18-ə bölünməyəcək. 2 yazsam 28-ə bölünməyəcək. 3 yazsam 38-ə bölünmür. Amma 8 yazsam 8-ə bölünəcək. Deməli M 8 olmalıdır axırı sual 78-ə. Məxrəci 56 olan neçə ixtisar olunmayan düzgün kəsr var? Ümumiyyətlə ilk öncə məxrəci 56 olan düzgün kəsrlərin sayını tapaq. Düzgün kəsr dedikdə surət məxrəcdən kiçik olmalıdır. Ən kiçiyi olacaq 56-da 1, ən böyüyü də olacaq 56-da 55. Yəni 1-dən başlayır 55-də qutarır. Ümumilikdə 55 dənə belə düzgün kəsr var. Amma bizdən ixtisar olunmayanları istəyir. Məsələn çün ixtisar olunmayanlar 56-da 1. 56-da 2 yazsam Onda bunlar ixtisar gedəcək 28-də 1 alınacaq. Deməli bizə 56-da 1, 56-da 3, 56-da 4 olsa ixtisar gedəcək 5. Fikir veririk ki, ixtisar getməməsi üçün surət və məxrəc qarşılıqlı sadə ədədlər olmalıdır. Deməli biz 56-dan kiçik və 56 ilə qarşılıqlı sadə olan ədədləri say tapmalıyıq. Bu düstur əsasən ilk öncə verilmiş ədədi, yəni 56-nı sadə vuruqların hasili şəklində yazaq. Daha sonra bu qaydaya əsasən 56-nı vuracaq 1 çıxılsın verilmiş sadə ədədin tərsi, yəni 1/2. Digər sadə ədədin tərsi, yəni 1 - 7/1 olur. 56 * 1/2 - 1/2 1 - 7/1 çıxanda isə 7/6. Olur 56 * 2 ilə 7 14, 1 ilə 6 6. 56 ilə 14 ixtisar gedir, qalır 4. 4-ü 6-ya vurduqda isə 24 edir. Yəni A variantı. Ağırı sualı 79-a. Cədvəldə olan natural ədədlər bütün ədədlərin hansı hissəsini təşkil edir? Fikir veririk, bizdən soruşur ki, natural ədədlər bütün ədədlərin hansı hissəsini təşkil edir. Buna görə sürətdə natural ədədləri, məxrəcində isə bütün ədədləri yazacağıq. Bütün ədədlərin sayı 8-dir. Natural ədədlər isə burada 5, 2 və 4-dür. Yəni 3 ədəddir. Hissəsinə görə oldu 8/3 hissə. Yəni E variantı axırı qüsul 80-a natural ədədi 15-ə bölündükdə qalıqda 8 alınır. Bu ədədi 5-ə bölündükdə alınan qalığı tapın. Qeyd olunub ki, ədəd bilinmir. 15-ə bölünüb natamam qisməti demir, amma də qalığı 8 alır. Ona görə biz natamam qismətin əvəzinə özümüzdən ədəd verə bilərik. Olsun 1. Bu zaman bu düstur əsasın a olacaq 15 vurulsun 1 + 8, yəni 23. Verilmiş ədədi tapdıq. Daha sonra deyir ki, bu ədədi 5-ə bölündükdə alınan qalığı tapın. Yəni 23-ü 5-ə bölürük. Edir 4 qalığı 3. Bu isə A variantıdır. Baxırıq sual 81-ə. Ədədi 4-ə tam bölünür. A-nın ala biləcəyi qiymətlərin cəmini tapın. Məhz də 4-ə bölünmə əlamətinə görə son iki rəqəmli ədədə baxacağıq. Deməli biz burada A-yə rəqəmlər verməliyik ki, həmin ədəd 4-ə tam bölünsün. Fikir veririk, A-ya 0 versək olacaq 6. 6 4-ə bölünmür. Deməli A-nın əvəzinə 0 yazmayacaq. A-ya 1 versək olacaq 16 alınır. Deməli onun əvəzinə 1 yaza bilərik. 2 verəndə 26. Almır. 3 verəndə 36. 4-ə bölünür. Deməli 3-ü götürə bilərik. 4 verəndə 46 bölünmür. 5 verəndə 56. 4-ə bölünür. Deməli 5-i götürəcək. 6 verəndə 66 bölünmür. 7 verəndə 76 bölünür. 8 verəndə 86 bölünmür. 9 verəndə 96 4-ə bölünür. Deməli burada a, 1, 3, 5, 7 və 9 qiymətlərini ala bilər. Bizdən isə bunların cəmini istəyir. Yəni 1 + 3 + 5 + 7 + 9. Bu isə edir 25. Yəni D variantı. Axırıncı sual 82. K-nın neçə natural qiymətində ədədi natural idi? Ədəd. Məxrəclər eynidirsə, bədədlər toplanan zaman məxrəc olduğu kimi qalır, sürətlər isə topluyuruq. Yəni 4/5 + 7. Bu isə edir k-da 16. Bizə qeyd olunur ki, bu ədəd natural olmalıdır. Deməli, məxrəc, yəni k, 16-nın natural bölənləri, natural bölənləri olacaq. Yəni 1, 2, 4, 8 və 16 qiymətlərini alır. Bizdən isə bunların sayını istəyir, 5 ədəd. Yəni B variantı. Baxırı 83-ü ədədi 7-yə böldükdə alınabilən bütün qalıqların cəmini tapın. Ümumi qalıqla bölmədə belə bir qayda var ki, qalıq hər zaman böləninə keçiy olmalıdır. Yəni qalıq 7-dən kiçik olacaq. 7-dən kiçik qiymətlər isə 1, 2, 3, 4, 5 və 6-dır. Bizdə isə bunların cəmini istəyir. Bu isə 21 edir. Yəni A variantı. Baxılır. Baxırıq sual 84-də. 83-lə eynidir. Nətrol ədədi 50-yə bölündükdə ala bilən ən böyük qalığı tapın. Biz dedik ki, qalıq hər zaman böləndən, yəni 50-dən kiçik olacaq. 50-dən kiçik ən böyük qalıq isə olacaq 49, yəni B variantı. Foxri sual 85-əm. Ədədini 9-a bölündükdə qalıqda 1 alınır. A-nı tapın. 9-a bölünmə əlamətinə görə verilmiş ədədlərin cəmini hesablamaq lazımdır. Yəni 3 + A + 4. Bu deyilir 7 + A Bizə qeyd olunub ki, 9-a bölündükdə qalıqda 1 alınmalıdır. Verilmiş variantları yoxlayaq. A variantında əsasən A5 olanda olacaq 7^5 12. 12-ni 9-a böldükdə 1, qalıqda 3 alınır. Bizdə isə qalıqda 1 alınmalıdır. Deməli A-nı yazmayacağıq. B variantında A0. Olacaq 7^0 7. 7 9-a bölünmürdü ya qalıq elə 7-nin öz olacaq. Deməli B variantı olmayacaq. C variantında a1. Yəni 700 + 1 = 8. 8 9-a bölünmür deyə qalıq ilə 8 olacaq. D variantı. A ki olduqda olacaq 700 + 2 = 9. 9-u 9-a böləndə qalıq 0 alınacaq. E variantı. Ana vəzninə 3 yazırıq, olur 700 + 3 = 10. 10-u 9-a bölükdə 1 qalıq 1 eləyir. Deməli cavab E variantıdır. Axırıq sual 86-ya. 126 və 60 ədədlərinin ortaq olmayan sadə vuruqlar hasilini tapın. Bunun üçün hər kədədi sadə vuruqlarına ayıraq. Ədədləri sadə vuruqlarına ayırdıq. İndi is ortaqları seçək. Bizdən isə ortaq olmayanların hasilini istəyir. Ortaq olmayanlar 3, 7, 2 və 5. Yəni 3 vurulsun 7 vurulsun 2 vurulsun 5. Bu isə verir 210. Yəni B variantı. Axırıq sual 87-yə. 12-yə, 18-ə və 24-ə bölündükdə qalıqda üç olan ən kiçiyi ədədi tapın. Bunun üçün ilk öncə 12-yə, 18 və 24-ə tam bölünən ədədi tapmalıyıq. Yəni verilmiş ədədlərin əkobunu tapacağıq. Verilmiş ədədləri sadə vuruqlarına ayırdıq və sadə vuruqların hasili şəklində yazdık. Əkobu tapmaq üçün verilmiş bütün sadə vuruqlar yazılır, yəni 2 və 3, amma güvvəti böyük olanlar seçilir. 2^2, 2^1, 2^3 Böyük olan 3 olduğuna görə 2 üs 3 yazırıq. Daha sonra 3 üs 1, 3 üs 2, 3 üs 1. Böyük olan 2-dir. Olur 8 * 9, yəni 72. Deməli verilmiş ədədlərin əkkobü 72-dir. 72 hər 3-ə də qalıqsız bölünür. Amma bizə qeyd olunur ki, qalığda 3 alınmalı. Deməli tapdığımız tapdığımız ədədin üzərinə qalığı, yəni 3-ü gələcək, edəcək 75, yəni E variantı. Baxırıq sual 88-ə. -də. 120 ədədinin natural bölənlər sayı 2x + 4 isə x-i tapın. Əfra bölənlərin sayını tapmaq üçün ilk öncə verilmiş ədədi sadə vuruqlarına ayırmalıyıq. Ədədləri sadə vuruqların hasili şəklində yazdıq. Daha doğrusu ədədim. Bizə qeyd olunur ki, natural bölənlərin sayı 2x + 4-də. Natural bölənlərin sayını tapmaq üçün ancaq qüvvətlərə baxırıq, yəni 3, 1, 1. Qayda isəsə hər bir qüvvətin üzərinə 1 gəlib onların hasilinə baxırıq. Olur. 4 olsun 2 vursun 2. Yəni 16. Biz də isə qeyd edirik ki, bu 2x/4-dür. Burdan alır ki, 2x bərabərdir 16-da çıxsın 4, yəni 12. x də bərabərdir 12 bölünsün 2, yəni 6. Yəni A variantı. Baxırıq sual 89-a. Üç rəqəmli ədədin 10-a bölünməsindən alınan qalıq 7-yə bərabərdir. Bu ədəd üçə tam bölünürsə onun ala biləcəyi qiymətlərin cəmini tapın. Ümumiyyətlə, ilk öncə 10-a tam bölünməsinə baxaq. Ədədin 10-a tam bölünməsi üçün sonu sıfır olmalıdır. Yəni bu şəkildə olmalıdır. Amma bizə qeyd olunur ki, ona tam bölünmür. Ona bölünəndə qalıqda 7 qalır. Deməli son ədədi qalıq, yəni 7 olacaq. Beləliklə bu üç rəqəmli ədəd bu şəkildə oldu. Biz də isə deyirik ki, bu ədəd 3-ə tam bölünür. 3-ə bölünmə əlamətinə görə ədədin rəqəmlərinin cəmi də 3-ə bölünməlidir. Yəni 11 + a. Biz burada a-yı elə qiymət yazmalıyıq ki, cəm 3-ə bölünsün. a-ya 1-dən 9-a qədər qiymətlər yazacağıq. A-nın qiymətlərini yazdık. Bu ədəd 3-ə tam bölünməlidir dedik. 3-ə tam bölünənlər 12, 15 və 18-dir. Yəni A-nın 1, 4 və 7 qiyməti. Biz də isə A-nın ala biləcəyi qiymətlərin cəmini istəyirik. Yəni 1 + 4 + 7 olar 12. B variantı Baxırıq sual 90-a. Natüral ədədi 12-yə böldükdə qalıqda 6 qalır. Bu ədədi 3-ə bölükdə alınan qalığı tapın. Fikir verilir ki, bizdən natamam qisməti demir. Ona görə özümüz natamam qismətə 1 ədəd veririk. Olsun 1. Burdan tapırıq ki, a = 12 * 1 + 6 = 18. Bizdən isə bu ədədin 3-ə bölünməsindən alınan qalıq istəyir. Yəni 18 bölünsün 3. Tam bölünür. 6-dır. Deməli qalıq 0 olacaq. Bu isə E variantıdır. Baxırıq sual 91-ə. Dörd rəqəmli ədədi 12-yə və 30-a tam bölünürsə x-i tapın. Bilirik ki 12, 3 və 4-ün 30-su 3 və 10-un hasilidir. Deməli, verilmiş ədəd 12-ə tam bölünürsə, 3, 4 və 10-a da tam bölünməlidir. İlk öncə 10-a bölmə əlamətinə baxaq. Bilirik ki ədədin sonu 0 ilə bitirsə, o ədəd 10-a tam bölünür. Deməli, bu ədədin sonu 0 olmalıdır. Yəni y 0 olacaq. Onda ədədimiz bu şəkildə çevriləcək. İndi isə baxaq 4-ə bölmə əlamətinə. 4-ə bölmə əlamətinə görə biz ancaq son 2 rəqəmə baxacağıq. Biz burada x-ə qiymətlər verərik. Ta ki x 1d. Onda olacaq 10. 10 4-ə bölünmür. Deməli x-in əvəzinə 1 götürə bilmərik. 2 yazsaq 20 bölünür. Deməli 2 götürə bilərik. 3 yazsam 30 bölünmür. 4 yazsam 40 bölünür. Deməli 4-ü götürürük. 5 yazanda 50 bölünmür. 6 yazanda 60 bölünmür. 7 yazanda 70 bölünmür. 8 yazanda 80 bölünür. 9 yazanda 90 bölünmür. Burada x rəqəm olduğuna görə 9-dan böyük qiymət alınmır. Deməli x burada 2, 4 və 8 qiymətlərini ala bilər. Variantda 8 olmadığına görə 8-i silək. 2 və 4 qiymətləri. İndi isə baxırıq 3-ə bölünmə əlamətinə. 3 bölmə əlamətinə görə rəqəmləri cəmişə tam bölünməlidir. İlk öncə tutaq ki, x 2-dir. Onda olacaq 2 ədəd bu şəkildə, yəni 2320. Rəqəmləri cəmi edir: 2 + 3 + 2 + 0, yəni 7. 7 üçə tam bölünmür. Deməli, x-in yerinə 2 yaza bilmərik. X 4 olanda nə olacaq bu şəkildə? Yəni 2340. Rəqəmləri cəmiş edəcək 9. 9 3-ə tam bölünür. Deməli x 4 olacaq. Bu isə E variantıdır. Faxriq sual 92 ədədi 12-yə qalıqsız bölünürsə k-nın mümkün qiymətlər cəmini tap. Bilirik ki 12 3 və 4-ün hasilidir. Deməli ədəd 12-yə bölünürsə 3 və 4-ə də tam bölünür. İlk öncə 4-ə bölünmə əlamətinə baxaq. 4-ə bölünmə əlamətinə görə son 2 rəqəmə baxacağıq. Deməli biz k-yə burada qiymətlər verməliyik. 1 versək 16 olur tam bölünmür. Deməli 1-i götürəcək. 2 versək 26 olur, olmur. 3 versək 36 olur, götürəcək. 4 verəndə 46 olur, bölünmür. Deməli 4-ü götürmürük. 5 verəndə 56 olur, 5-i götürəcək. 6 verəndə 66 olur, bölünmür. 7 verəndə 76 olur, bölünür. 8 verəndə s 88 eləyir. Də 4-düsü 86 eləyir, bölünmür. 9 verəndə də 96 eləyir, bölünür. Deməli k 1 3 5 7 və 9 qiymətlərini ala bilər. Amma dedik ki 12-yə bölünürsə həm 4-ə, həm də 3-ə bölünməlidir. İndi isə 3-ə bölünmə əlamətinə baxaq. K1 olduqunda verilmiş ədəd bu şəkildə olacaq. Yəni 42316. 3-ə bölünmə əlamətinə görə rəqəmlərin cəmi 3-ə bölünməlidir. Rəqəmlərin cəmi burda edəcək 4 + 2 + 3 + 1 + 6. Bu sayıdır 16. 16 3-ə bölünmür. Deməli K-nın yerinə 1 yazmayacaq. Digər ədədləri də yoxlayaq. Digər ədədləri də yoxladıq. 3-ə tam bölünən burada 18 və 24-dür. Yəni K-nın 3 və 9 qiymət. Bizdən isə K-nın mümkün qiymətlərinin cəmini istirdi. Yəni 3-nü 9-un cəmi edəcək 12. Bu isə B variantıdır. Baxırıq sual 93-ə. Ədədi 3 və 4-ə qalıqsız bölünürsə a-nı tapın. İlk öncə 4-ə bölmə əlaməti ilə başlayaq. 4-ə bölmə əlamətinə görə son 2 rəqəmə baxmalıyıq. Yəni burada a-ya elə qiymətlər verməliyik ki, son 2 rəqəmlədə də 4-ə bölünsün. a-ya 3 versək olacaq 23. 23 4-ə bölünmür. Deməli, çəkə bilmərəm. a-ya 2 verəndə 22 4-ə bölünmür. Götürə bilmirik. 4 verəndə 24 4-ə bölünür. Deməli, götürə biləcək. 0 verəndə 20 4-ə bölünür, götürə bilərik. 1 verəndə 21 4-ə bölünmür, ona görə 1-i götürmürük. İndi isə 3-ə bölünmə əlamətinə baxaq. 3-ə bölmə əlamətinə görə rəqəmlərin cəmi 3-ə bölünməlidir. Daha ki birinci baxırıq C variantına. 4. Onda olacaq 324. Rəqəmləri cəmləyəcək 9. 9 3-ə bölünür. Deməli cavab C variantı olacaq. D variantında yoxlayaq. 0 olanda olur 320. Rəqəmlərin cəmi 5-dir və 5 üçə bölünmür. Ona görə D variantını götürmürük. Baxırıq sual 94-də. Natural ədədi 5-ə böldükdə qalıqda r alınır. r-in mümkün qiymətlərinin cəmini tapın. Biz dedik ki, qalıq hər zaman böləndən kiçikdir. Yəni r < 5-dən. Deməli r er 1, 2, 3 və 4 qiymətlərini alır. Bizdən isə bunların cəmini istəyir. Cəmi isə 10. Yəni D variantı Baxırıq sual 95-ə. Üç rəqəmli ədədni 10-a böldükdə qalıqda 5 alınır. Və ədəd 9-a bölünürsə a-nı tap. İlk öncə 10-a bölmə məlumatına baxaq. Əgər ədəd 10-a tam bölünürsə, deməli həmin ədədin sonu 0-la bitməlidir. Yəni bu şəkildə olmalıdır. Amma bizə qeyd olunub ki, qalıq 5 alınır. Deməli sonuncu rəqəm 5-lə qurtarmalıdır ki, 10-a böləndə qalıqda 5 alınsın. Daha sonra isə 9-a bölmə məlumatına baxaq. Bizə qeyd olunub ki, bu ədəd 9-a bölünür. Deməli verilmiş ədədlə rəqəmləri cəmlə 9-a bölünməlidir. Yəni a + 8 + 5 13 + a. Burada a-ya elə ədəd verməliyik ki, cəm 9-a bölünsün. Baxırıq, 5 verəndə 18-dir. 18, 18 9-a bölünür. Deməli variant a variantı olacaq. b variantı 4-ü verəndə olacaq 17. 17 3-ə bölünmür. 9 verəndə edir 22. 22 9-a bölünmür. Daha doğrusu burada 17 9-a bölünmür. D variantında 13 + 2 = 15. 15 9-a bölünmür. 7 verəndə 20, 20 9-a bölünmür. Deməli variant A variantıdır. Baxırıq suala 96-ya. Rəqəmləri müxtəlif olan ən kiçik iki rəqəmli ədədlər, rəqəmləri müxtəlif olan ən kiçik üç rəqəmli ədədin cəmini tapın. Rəqəmləri müxtəlif olan ən kiçik iki rəqəmli ədəd 10-dur. Rəqəmləri müxtəlif olan Ən kiçiy üç rəqəmli ədəd isə 102-dir. Biz necə bu onların cəmini istəyirik? 112. Yəni C variantı. Baxaraq sual 97-yə. 2520 ədədinin neçə müxtəlif sadə vuruğu var? Bunun üçün 2520 ədədini sadə vuruqlarına ayırdıq. Müxtəlif sadə vuruq deyirsə, deməli təkrarlanan sadə vuruqlardan birini götürəcək. Yəni burada 2 3 5 və 7. Mülkdə 4 ədəd müxtəlif sadə vuruq var. Bu isə C variantıdır. Axırıncı sual 98-ə 80 ədədinin neçə sadə böləni var? İlk öncə 80-i sadə vuruqlarına ayırdıq. Sadə bölən deyəndə müxtəlif sadə vuruqlar nəzərə alınır. Yəni burada 2 və 5 olmaqla 2 müxtəlif sadə vuruq, yəni sadə bölən var. Sayını istəyir 2 ədəd. Yəni A variantı. Axırıncı sual 99-a 731405 ədədində neçə minlik var? Baxırıq. 5 stəklik, 0 onluq, 4 yüzlük, 1 minlikdir. Biz də minlik dediyinə görə burada dayanıb. 1-i ondan əvəlkiləri götürürük. Yəni 231. Və ya minlik dedikdə 1000 min nəzərdə tutmur. Bu ədəddə 3 dənə sıfır var. Deməli verilmiş ədədin sonundan 3 dənə rəqəmi siləcək, olacaq 231. Baxırıq sual 100-ə. Hansı ədədlər qarşılıqlı sadə deyil? 2 və 3 qarşılıqlı sadədir. Çünki ardıcıl gələn natural ədədlər qarşılıqlı sadədir. 5 və 7 ardıcıl gələn tək natural ədədlərdir. Biz isə bilirdik ki, ardıcıl gələn tək natural ədədlər qarşılıqlı sadədir. 9 və 25 qarşılıqlı sadədir. Çünki onların ortaq sadə vuruqları yoxdur. 11 və 32 qarşılıqlı sadədir. Çünki onların ortaq qruqları yoxdur. 17 və 51 qarşılıqlı sadə deyil. Çünki hər ikisi də 17-yə bölünür. Baxırıq sual 101-ə. Hansı ədədlər qarşılıqlı sadə deyil? 2 və 3 ardıcıl natural ədədlərdir və qarşılıqlı sadədir. 8 və 9 ardıcıl natural ədədlərdir və qarşılıqlı sadədir. 11 və 12 də həmçinin. 4 və 7 qarşılıqlı sadədir çünki ortaq sadə vuruqları yoxdur. 13 və 39 hər ikisi də 13-ə bölünür, deməli qarşılıqlı sadə deyil. Baxırıq sual 102-yə. -a. A və B ardıcıl tək natural ədədlər olarsa, ƏBOB(A, B)-ni tapın. Biz dedik ki, ardıcıl tək natural ədədlərin əbubu 1-ə bərabərdir. Yəni A variantı. Baxırıq sual 103-ə. m və n qarşılıqlı sadə ədədlər olarsa, bu ifadəni tapın. Qarşılıqlı sadə ədədlərin əbubu 1, əkbubu isə onların hasilidir. Daha doğrusu, bizdə burada verilmiş ədədlər m və n-dir. Onda olur 1 bölünsün m vurulsun n, yəni D variantı. Baxırıq sual 104-ə. a və b ədədlərinin ortaq olmayan sadə vuruqların hasili artı 6 ortaq olmayan sadə vuruqların hasili isə 4dür. Biz ortaqların hasilini a ilə işarə edək. Ortaq olmayan hasil isə cdir. Bizdən isə a vursun b hasilini istəyir. Daha doğrusu bunu a ilə deyil başqa bir hərflə işarə edək ki, qarışmasın. Bizdən ab hasilini istəyir. Ümumiyyətlə verilmiş ədədlərin hasili həmişə ortaq sadə vuruqların hasilinin kvadratı vurulsun ortaq olmayan sadə vuruqların hasilinə bərabərdir. Yəni 6-nın kvadratı vurulsun 4. 36 vurulsun 4 edir 144. Bu isə D variantıdır. Baxırıq sual 105-ə. Bizə qeyd olunub ki, hasilə 432-yə bərabər olan A və B ədədlərinin ortaq olmayan sadə vuruqların nisbəti 3 və 4 olarsa A və B-ni tapın. Hasil, yəni A vurulsun B 432-dir. A və B-nin ortaq olmayan sadə vuruqların nisbəti 3 və 4-dür. Yəni A-da ortaq olmayan sadə vuruq 3 B ilə ortaq olmayan sadə vuruqların hasili isə 4dür. 4sə deməli bu 2 ədəd 2 imiş ki, hasil 4 oldu. C isə bizdə ortaq olmayan sadə vuruqların hasilidir. Yəni 3 və 4-ün hasili olacaq 12. AB hasili var. C-nin qiymətini də tapdıq. Bizdən Əbobu istəyir. Biz isə bilirik ki, Əbobun belə bir düsturu var ki, Əbob AB bərabərdir. kök altında a bölünsün b bölünsün c. Yəni 432-ni 12-yə böləcək. Bu isədir 36. Kökdə 36-dan isə 6 çıxır. Yəni b variantı. Baxırıq sual 106-ya. A və B ardıcıl natural ədədlər olarsa, ifadənin qiymətini tap. Bilirik ki, ardıcıl natural ədədlərin əkobu onların hasili, əbobu isə 1-dir. AB-ni də 1-ə böləndə AB-dir. Yəni a variantı. Baxırıq sual 107. Aşağıdakılardan hansı cüt ədəddir? ada 3^16 yazılıb. 3 təkdir. Təkin qüvvəti də təkdir. Ona görə 1-ci A variantı tək ədəddir. 2 cütdür. 2^9 da cüt olacaq. Cüt hədənin üzərinə 1 gələndə tək ədəd eləyir. Doğrudan da 2 üstə 1 gələndə 3 eləyir. Deməli B variantı tək ədəddir. 3 də təkdir, 5 də təkdir. Qüvvətləri də təkdir. Təki təkə vuran da tək eləyir. Doğrudan da 3ü üç, 3ə vuran da 9 eləyir. Baxırıq D variantına. 3 təkdir, 5 də təkdir. Tək ədədin üstünə tək ədəd gələndə cüt ədəddir. Doğrudan da 3-ün üstə 5-i alında 8 edir. Bizdə cüt ədədi istirdi. Deməli variant D de variantı olacaq. Axıraq sual 108-ə. 28 və 24 ədədlərinin sadə vuruqlarını diaqrama yazın. Və rəqəmlənmiş hissədəki vuruqların hasilini tapın. İlk öncə verilmiş ədədləri sadə vuruqlarına ayıraq. Bu hissədə, yəni arada ortaqlar yazılacaq. Ortaqlar bizdə 2-lər. Yəni buraya yazacaq 2 2 Bu hissəyə yazacağıq 28-də dairə eləmədiyimiz, yəni 7-ni. Digər hissədə isə 24-də dairə eləmədiklərimizi yazacağıq, yəni 2 və 3-ü. Bizdə isə rəngləmiş hissələrin hasilini istədik. 7, 2 və 3-ün hasili. 2 vurulsa 3-ün 7-də edir 42. Yəni B variantı. Axıra küsəl 109-a 24 və 60 ədədlərinin bölənlərini diaqrama yazın və rəngləmiş hissədəki bölənlərin sayını tapın. Rəngləmiş hissə ortaq olanlardır. Yəni bizdə burada ortaq olanlar bunlardır. 2, 2 və 3. Biz də bunların sayını istəyirdi. 3 ədəddir. Yəni A variantı. Baxırıq sual 110-a. Euler Venn diaqramında A və B ədədlərinin sadə vuruqları verilmişdir. Əkb AB-ni tapın. Əkb AB-ni tapmaq üçün hər zaman ədədlərdən birini götürük. Ta ki A ədədini götürdük vuruluq kənarda qalanlara, yəni 2-nə 7. Ocaq 3 vurulsun 2 vurulsun 5 vurulsun 2 vurulsun 7. Bu isə edəcək 420. Yəni D variantı. Yəni dairələrin çərçivəsində olan bütün sadə vuruqların hasilinə baxırıq. Baxırıq sual 111-ə. A, B və C üç ardıcıl tək natural ədəd olarsa ifadəsinin qiymətini tapın. Bizə qeyd olunub ki, A, A, B və C üç ardıcıl tək natural ədədlərdir. Tutaq ki, A1, B3, C də 5-dir. Onda verilmiş ədədləri ifadədə yerinə yazaq. Olacaq 2 * 3 - 5 / 1. Yəni 6 - 5 / 1. 1 bölünsün 1 edəcək 1. Deməli cavab 1-dir. Baxırıq sual 112. A, B və C natural ədədləri üçün A = 83B və ABC 83 olarsa B^2 + 2C + 83 ifadəsinin qiymətini tap belədir ki bizə bərabərdir ki a 83-dür. Deməli dostu a = 83b. Bu ifadəni abc əslində yerinə yasaq, olacaq 83b bc = 83-ə. 83-lər ixtisar gedir, qalır b-nin kədəd olduğuuna görə b²c = 1. B də c-dən bizdə şərtdə qeyd, qeyd olunub ki, natural ədədlərdir. Hasilı 1-ə bərabər olan natural ədədlər elə 1-in özüdür. Yəni b də c də 1 olmalıdır ki, onların hasilı 1 olsun. İfadədə yerinə yazırıq. Olur 1^2 + 2 * 1 + 83. Bu isə edir 86. Deməli, cavab 86-dır. Baxırıq sual 113-ə. A, B qiymətləri verilib. Bizdə qeyd olunur ki, a^2 b^3 ifadəsinin 9-a bölünməsi ilə alınan qalığı tapın. Bir ədədin 9-a bölünməsi üçün onun rəqəmlər cəmi də 9-a bölünməlidir. Deməli, A və B ədədlərinin rəqəmlərinin cəmini tapaq. A ədədinin rəqəmləri cəmi 25, B ədədinin rəqəmləri cəmi isə 920-dir. 9-a bölünmə əlaməti olduğuna görə hər ikisini də 9-a bölək. Olacaq, 25-i 9-a böləndə 2 dəfə, qalıq 7. 29-u 9-a böləndə 2 dəfə, qalıq 2. Bizdə isə a kvadratı b kubu yazılıb. A-nın əvəzinə a-dan alınan qalığı yazırıq. Olur 7-nin kvadratı. B-nin əvəzinə isə b-dən alınan qalığı, yəni 2-ni yazırıq. 2-nin kubu olur 49 * 8. Bu isədir 392. Bizdə isə bu ədədin 9-a bölünməsi ilə alınan qalığı tapın deyir. 9-a bölmə əlamətinə görə bu ədədlərin rəqəmləri cəminə baxacağıq. Edəcək 14. 14-ü də 9-a böləndə 1 qalıq 5 edir. Qalığı istirdik, qalıq oldu 5. Baxırıq sual 114-ə. Rəqəmləri cəminin 3 mislinə bərabər olan iki rəqəmli ədədi tapın. İlk öncə AB iki rəqəmli ədədini yazdık. Daha sonra bizə deyir ki, bu ədəd rəqəmləri cəmindən, yəni A + B-dən 3 dəfə böyükdür. Yəni -yə 3 * (A + B) = AB-yə bərabərdir. AB-nin açılışını yazırıq. 10A + B = 3 * (A + B). Mötərizəni açırıq. 3A + 3B Olur 10a - 3a = 3b - b. Olur 7a = 2b-yə. Buradan 7a-kiyə b 7-yə bərabər olur. Bizdən ədədi tapın deyirdi. Ədədimiz ab ədədi idi. a oldu 2, b də oldu 7. Ədəd oldu 27. Baxırıq sualı 115-ə. 18-ə və 24-ə qalıqsız bölünən 500-dən kiçik neçə natural ədəd var? İlk öncə 18-ə və 24-ə qalıqsız bölünən ədədi tapaq. Onun çevrilmiş ədədlərin əkbevini tapmalıyıq. Ədədləri sadə vuruqlarına ayırdıq. Ortaqları seçək. Qaydiya əsasən ədədlərin ən böyüyünü vurub kiçikdə dairələmədiyimizə, yəni 3-ə. Edir 72. Deməli, 72 ədədi 18 və 24-ə qalıqsız bölünür. Bizdə isə qeyd olunub ki, 500-dən kiçik neçə belə ədəd var? Bunu tapmaq üçün 500-ü 72-yə bölək bölş edəcək 6 dəfə. Bunun ikinci yadda 43. Bizə tam hissə lazımdır. Qalığa baxmayacağıq. Deməli cavab 6 olacaq. Baxırıq sual 116-ya. A və B ədədlərinin ortaq sadə vuruqların hasili 12, ortaq olmayan sadə vuruqların hasili 6 olarsa AB hasilini tapın. Biz dedik ki, verilmiş ədədlərin ortaq sadə vuruqların hasilinə kainal işarə edək. Ortaq olmayanları da seçiləcək. K 12-dir, C isə burada 6-dır. AB hasilı hər zaman ortaq sadə vuruqların hasilinin kvadratı vurulsun ortaq olmayan sadə vuruqların hasilinə bərabərdir. Yəni 12-nin kvadratı vurulsun 6. Yəni 144 vurulsun 6. Bu isədir 864. Deməli cavab 864-dür. Baxırıq sual 117-yə. 4-dən 150-yə qədər 4-ə bölündükdə qalıqda 3-ü alınan natural ədədlərin sayını tapın. 4-dən böyük, 4-ə bölündükdə qalıqda 3 alınan ədəd 7-dir. Yəni ədəd 7-y ilə başlayacaq. Daha sonra 11 və s. Sonuncu ədədi tapmaq istəyiriksə bu ədəd olacaq 147 ədədi. Deməli bizdə aralıq 7, 147 olacaq. Biz isə dedik ki, qapalı mötərizə olanda böyükdən kiçiyi çıxıb bölünən ədədə, yəni 4-ə bölüb üzərinə 1 gəlirik. Olur 140 bölünsün 4 üstəgəl 1. Yəni 35 üstəgəl 1 36. Deməli cavab 36 oldu. Baxırıq sual 118-ə. A üstəgəl B 9, AB bölünsün BA 4/7 olarsa AB - BA ifadəsinin qiymətini tapın. İlk öncə baxaq bu ifadəyə. Bu ifadəyə əsasən yazırıq. AB-nin açılışı 10A + B. B-nin açılışı, yəni 10B + A = 4:7. Tənasiüb şəklində həll etdik ki, olur 4 * (10A + B) = 7 * (10B + A)-ya. Böyütürdən açanda alırıq. 40A + 4B = 70B + 7A. A-ları bir tərəfə, B-ləri bir tərəfə yığırıq. Olar 40a - 7a = 71 - 4b. Yəni 33a = 66b. Hər tərəfi 33-ə böləndə alırıq a = 2b-yə. Bu ifadədə yerinə yazsaq olar 2b + b = 9a. 3b = 9a. b də bərabər 9 bölünsün 3, yəni 3. Burdan da alırıq ki a = 2 vurulsun 3, yəni 6. A-nı tapdıq 6 B-nı 3. Deməli AB ədədi olur 63 və A ədədi olur 36. Bizdən isə bunların fərqini istəyir. Yəni 63 - 36. Bu isə verir 27. Deməli cavab 27-dir. Baxırıq sual 119-a. Uyğunluğunu müəyyən edin. Birincisində hər iki tərəfdə də bərabərlik var. Yəni qapalı mötərizədir. Qapalı mötərizə əsəsən biz aralıqdakı ədədlərin sayını tapmaq istəyirdiksə, böyükdən kiçiyə çıxıb üzərinə 1 gəlirdik. Bu isədir 115. Yəni B variantı. Baxırıq 2-yə. Bir tərəf qapalı mötərizədir, bir tərəf açıq mötərizədir. Yəni bu zaman aradakı ədədlərin sayı tapmaq üçün böyükdən kiçiyə çıxacağıq. Biz edəcəyik 116. Baxırıq 3-cü. Hər iki tərəfdə açıqdır. Deməli 250-dən, yəni böyükdən kiçiyə çıxıb 1-i çıxırıq. Bu isədir 114. Yəni E variantı. Burada 1-ci E, 3-cü E uyğundur. İndi baxaq 3-ə və 5-ə bölünmə əlamətlərinə. Baxaq birincisinə. 101 və 215 arasında 5-ə bölünənləri tapaq. Bunun üçün həm sol, həm də sağ tərəf 5-ə tam bölünməlidir. Baxaraq 101 5-ə bölünmür. Ona görə verilmiş ədədi də dəyişirik, olacaq 105. Biz dedik, qapalı mötərizə olan zaman bu düsturdan istifadə edəcək. Yəni 215 - 105 / 5 + 1. Bu idir 110 bölünsün 5 + 1. Yəni 22 + 1 23. İndi isə 3-ə bölmə əlaməti ilə baxaq. Bunun üçün yenə baxırıq ki, həm sol, həm də sağ tərəf 3-ə bölünmür. Hər iki tərəfdə 3-ə bölünən bir ədədə gətirək. Olacaq 102 və 213. Bu zamanda aradakı ədədlərin sayı tapmaq istəyiriksə, 213-dən 102-ni çıxıb 3-ə bölüb üzərinə 1 gələcək. Olacaq bizdə 111 bölüsünü 3 üstə gəl 1. Bu isədir 37 üstə gəl 1, yəni 38. İndi isə baxaq ikinciyə. Baxırıq, ikincidə 5-ə bölmə əlamətinə baxaq. 122 də 238 də 5-ə bölünmür. Hər ikisini də 5-ə bölünənə gətirək. O olacaq 125. Ədədi dəyişdim, yaradaq bərabərlik olacaq. X də olacaq 235. Paralığdakı ədədləri tapmaq istəyirdiksə biz böyükdən kiçiyə çıxırdıq. Yəni 235 - 125 / 5 + 1. Bu dedir 110 / 5 + 1, yəni 22 + 1 = 23. İndi isə 3-ə bölmə əlamətinə baxaq. Baxırıq sol tərəfdə, sağ tərəfdə 3-ə bölünmür. Onun üçün hər iki tərəfdə 3-ə bölünən bir ədədə gətirək. O olar 123 sağ tərəfdə olacaq 237. Yenə 3-ə bölünənləri tapmaq istəyirik. 837-dən 123-ü çıxıb 3-ə bölüb üzərinə 1 gələcək. Gələcək 114 bölünsün 3 + 1. Yəni 38 + 1 39. Bu isə D variantıdır. Deməli 2D uyğundur. İndi baxaq 3-cüyə. 135 və 250 arası 5-ə bölünən ədədlərin sayını tap. Həm 135, həm də 250 5-ə bölünür. A şöbə mətrizə olanda böyükdən kiçiyə çıxırıq bölürük 5-ə, çıxırıq 1-i. Bu isədir 23 - 2, yəni 22. A variantı deməli 1-ə, A variantı da düz 3-ə A variantı da uyğundur. Baxırıq sual 120-yə. Uyğunluğunu müəyyən edirik. Birincisi A 54, B 81. ƏBOB-u ötkəbəd olduğuna görə həm 54-ü, həm də 81-i sadə vuruqlarına ayırırıq. ƏBOB-u ƏKOB-u tapaq. Əbobu tapmaq üçün ilk öncə ortaqlar seçilir. Burada ortaqlar 3-lərdir. Ortak dedikdə yalnız 1 bir ədəd götürülür, ta ki 54. Burada olacaq Əbob 5481 verilmiş dairələmiş ədədlərin hasilidir. Yəni 3 vurulsun 3 vurulsun 3. 27. Əbob 27-dir. Əgəbubu tapmaq istəyiriksə böyüyü, yəni 81-i buracə kiçikdə dairələmədiyimizə, yəni 2 vəcək 162. Deməli 1-ə uyğundur D variant. İndi isə ƏBOB bölünsün ƏKOB, əkob bölünsün ƏBOBə tapaq. ƏKOB 162, ƏBOB isə bizdə 27 idi. Bu isə edir 6. Deməli 1-ə E variant da uyğundur. İndi baxaq 2-yə. 72 və 180-ı sadə vuruqlarına ayırdıq. İlk öncə ƏBOB tapaq. ƏBOB 72 və 180. Bunun üçün ortaqları seçəcək. 2-lər 2-lər, 3-lər. Ortaqlar dedikdə ancaq bir tərəftək ədədləri götürək. Olacaq 2, 2, 3, 3. Yəni 4 * 9 = 36. Bu isə B variantıdır. Əkobu tapmaq istəyiriksə, böyüyü buraca, kiçikdə ixtarə eləmədiyimizə, yəni 380-i buraca, kiçikdə dairə eləmədiyimiz 2-dir. Olacaq 360. Əkobu-nu böldükdə 860 / 36 = 10 edir. Keçə 3-cüyə. 28 və 112-nin sadə vuruqlarını artaq. İlk öncə Əbub tapaq, yəni ortaqları. Ortaqlar oldu 2 vurulsu 2 vurulsu 7, yəni 28. Baxaraq ki Əbub 28 olan, Əbub A B bərabərdir A, yəni 28 var. Deməli A buna uyğundur. Əkob isə böyüyü, yəni 112-nə vururda kiçikdə dairə eləmədiyimsə, kiçikdə dairə eləmədiyimiz yoxdur. Ona görə də dolacaq 112. Yəni a ko b-yə bərabərdir. Bu isə c-dir. Beləliklə 1-ə d, 2-yə b, 3-ə c uyğundur. Testimiz bitdi.